Hörmətli xanımlar və cənablar, ikinci panelimizə başlamamışdan əvvəl Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin direktoru Qəhrəman Haqverdiyevi təqdimat etməsi üçün səhnəyə dəvət edirik. Salam, hörmətli konferans iştirakçıları. Bugün mən Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzinin direktoruyum və bugün mən Azərbaycanda komissiya tababəti bazarının araşdırılması barədə prezentasiya sizə təqdim edəcəm. Deməli, niyə isim bu sorğunu apardı özəl klinikalar arasında və çox sağ ol. Və deməli, bizim İctimai Səhiyyə İslahatlar Mərkəzinin bu barədə çoxlu bir təcrübə var. Məsələn, gördüyünüz kimi burada səhiyyə idarəetmə dərs vəsaiti biz neçə il bundan qabaq tətbiq elədik. İndi burada oturur Ceyhun müəllim, onun redaktoru idi və Nabil müəllim yoxdur. Onun tərtibatçılar idilər və iki il bundan və bu kitabı biz indi burada təqdim elədik və yüzlərdən çox biz payladıq bu kitabla. İkincisi, bu iki il bundan qabaq biz böyük bir təlim apardıq, beynəlxalq təlim. Amerikadan tanınmış professorları dəvət elədik və 3 gün biz bu təlim apardıq və çox maraqlı məzunkələr orada var idi, prezentasiyalar və s. başqa bir və burada mən görürəm bəzi tanış adamlar hansı ki bu təlimlərdə iştirak etmişdilər. Bu əsas burada hansı suallar bu tədbiqdə müzakirə olunur və metodologiya. Metodologiya deməli bu 5 ay ərzində keçib, sorğuda 61 özəl klinika iştirak edib, klinikanın seçimi təsadüfə idi, sorğundan imtina çox az idi, cəmi 3-5%, cəmi 108 sual orada var idi. İndi mən cəmi 10 dəqiqə verdilər, ona görə mən çalışacağım bu, heç olmasa yarısı bu sualları sizə bu nəticələri sizlə tanış eləmək istəyərdim və isim bu sorğusu bu bizim bizə aid böyük bir sorğular platformu biz hazırladıq və bu sorğular az sistemdə biz onu tətbiq elədik. Deməli, əsasən bu respondentlər direktor idilər, 28 nəfər. Hansı növ klinikaya aiddir? Əsasən stasionar və poliklinika klinikalar. İşçilərin sayı orta 120 nəfər idi. Həkimlərin sayı orta hesabla 35 nəfər. Elmlər namizədi və elmlər doktoran sayı orta ilə 4 idi. Xaricdə təcrübə keçmiş və ya işləmiş həkimlərin sayı orta ilə 16 nəfər idi. Mən indi qeyd eləmək istəyirəm ki, mən tez-tez deyirəm və kim maraqlanır bu prezentasiyayla bizim saytdan yükləyə bilər, sonra daha ətraflı tanış ola bilər. Çünki mənə cəmi 3-4 saniyə verilir hər slayt üçün. Müəssisədə neçə il fəaliyyət göstərir? Təxminən orta ilə 9 il fəaliyyət göstərir. Klinikada hansı əlavə xidmətlər göstərilir? Əsasən, indi burada check-up müayinələri, sonra qazilər üçün pulsuz və indirimlər, aksiyalar, evdə baxmaqla prosedurlar, sonra həkim ilə həkim evə çağırır. Klinikanın xidmət baxımından rəqabət üstünlüyü varmı? Deməli, 8 klinika deyir bizdə hansısa genetik tədqiqatlar aparılır, hansısa deyir bizdə ən innovasiyalar, MRT, avadanlıq var və s. Bu sorğu pandemiyadan sonra olub, ona görə bizdə bir neçə sual idi, bu özəl klinikalar necə bu pandemiyanı
vaxtını necə keçirdilər və gördüyünüz kimi 62% deyir ki, bizdə xəstələrin sayı azaldı. Klinika necə fəaliyyət göstərdi? Zərərlər 23%, mənfəətlə 34% klinika pandemiya vaxtı apardı. Sonra hansı ixtisaslar üzrə pasientlərin sayı artdı? No, təbii ki, bu hansı ki fəsadlar, COVID fəsadları olmuş, nevroloji xəstələrin, kardioloji, infeksiyon, mədə, bağırsaq, pediatri və s. Və növbəti sual, hansı ixtisaslar üzrə pasientlərin sayı azalıb? Yenə indi ginekoloji, oftalmoloji, uronefroloji və s. Klinika inkişaf strategiyası var mı? Bəli deyir 70%, ancaq bu biraz şübhə, yani biz buna yaxınlaşırıq bu cavaba. Yaxın 2-3 klinika nə planlaşdırır? Siz burada tanış ola bilərsiniz. Əsasən, əhali значит, əlavə investisiya onlar istəyirlər cəlb eləmək, marketing şöbəsinin gücləndirməsi, klinika üçün zəruri olan ixtisaslar üzrə kadr hazırlığı və s. Azərbaycanda olan təbibətin mövcud vəziyyəti necə qiymətləndirirsiniz? 31 klinika deyir ki, bu yüksəlləşdirəcək. Eyni nəticə ilə deyilə sabit vəziyyətdə qalacaq. Ancaq gördüyünüz kimi 15% çox deyir bir böhran olacaq, vəziyyəti olacaq bu klinikalarda. Sizcə hansı özəl klinika növü daha gəlirlidir? Gördüyünüz kimi hamısı deyir ki, əsasən deyir ki, stasionar olan çox profili klinikalar. Və dünyada da biz görürük elə bu, bu klinikalar ən gəlirli olur. Özəl klinikalarda hansı ixtisaslarla daha çox tələbət var? Gördüyünüz kimi əsasən deyirlər kardioloq, indi çatışma bəlkə ginekoloq, nevroloq, uroloq. Otorinolaringoloq. Ən gəlirli cərrahi əməliyyatlar hansıdır? Bu da təbii ki, bu plastik cərrahiyyələr, təcili cərrahiyyələr, ürək damar, otorinolaringologiya və oftalmik. Özəl klinikalarda hansı problemlər var? Deməli, özəl təbabət bazarında güclü rəqabət, gündən günə özəl klinikaların sayı artır, bilirsiniz. İxtisaslı menecerlərin və marketologların çatışmazlığı, ixtisaslı tibb bacıların çatışmazlığı, milli protokolun və standartların olmaması, ancaq isim bu barədə çoxlu iş aparır və indi bu yaxınlarda da təzə protokollar biz tətbiq edəcəyik, bu elektron resept üçün. İxtisaslı həkimlərin çatışmazlığı və s. Dövlət özəl sektorda necə kömək edə bilər? İndi bu barədə bu birinci paneldə danışmışlar. İndi bu sorğuda göstərir ki, əsasən deyirlər, vergilər azalmasın, icbari tibbi sığorta sistemi özəl sektora inteqrasiya eləmək, investisiyaları sərfəli şərtlərlə vermək, səhiyyənin zəif inkişaf etmiş sahələri üzrə özəl klinikaların kadr hazırlığı iştirak etmək, lisenziya almağı asanlaşdırmaq, vergiləri ləğv eləmək və müdaxilə etməmək. Böhrən vəziyyətdə klinikaların xərcləri necə azaltmaq olar? Belə də sual var idi. Və 33 klinika deyir ki, tibbi xidmətin və satılma sistemin optimallaşdırılması, idarə etmə sistemin və əsas biznes proseslərin optimallaşdırılması, reklam xərclərinin azalması, əmək haqqı xərclərinin azalması. Özəl klinikaların bir ayara gətirən peşəkar birliyi ehtiyac var mı? Bir açıq-açıq kimi və 44 klinika deyir ki, əlbəttə ki, var. Bəs bu birlik vəzifələri nə olacaq? Orada deyirlər ki, əsasən biz istəyirik ki, hüquq köməkli ilə o assosiasiya eləsin, sonra informasiya mübadiləsi,
Başka assosiasiyalar dünyada bilirsiniz nə kömək eləyir. Əsas protokolların hazırlanması, təşkilləri, bəzi xəstəliklərin və s. Klinikanın həkimləri praktikada klinik protokolunu istifadə edirmi? Əsasən deyirlər ki, biz istifadə edirik Avropa protokolları və milli protokolları. Pasientlərin həkimlə münasibəti dəyişibmi? Görürsünüz, 41 klinika deyir ki, müsbət tərəfə dəyişib, ancaq 12 klinika deyir ki, mənfi münasibət və agresiv hallar artıb. Mənfi tərəfə dəyişibsə, bu nə ilə əlaqələndirir? Cavab verməklə çətinlik çəkirəm. 37 klinika deyir, amma əsas əhalinin ödəmə qabiliyyətinin aşağı düşməsi, həkimlərə qarşı artan tələblər, sosial şəbəkələrdə xəbər siyasəti, həkimləri tədqiqidir və mənfi müştəri təcrübəsi. Kliniki icbari tibbi sığorta vasitəli ilə pasientlərin xidmət göstərməklə iştirak etmək istəyirmi? 44 klinika deyir, bəli, istəyir. Klinika icbari sığorta vasitəsi ilə hansı xidmətləri göstərə bilər? 32% deyir ki, ambulator müalicəsi, 28% laboratoriya tədqiqatı, 18% cərrahi əməliyyatları. İcbari sığortanın tarifləri klinikanı qane edirmi? 15 klinika deyir ki, bəli, qane edir, ancaq 10 klinika deyir ki, yox, qane etmir. Klinika könüllü tibbi sığorta xidmətini göstərir mi? 28 bu könüllü tibbi xidmət. 28 klinika deyir ki, göstərir, 22 yox. Keçən il klinikanız üçün könüllü tibbi sığortası bazarı azaldı. 15% deyir, 15 klinika deyir ki, bəli, azaldı. Bu da çox bindi aktual məsələdir. ATS geniş miqyasda tətbiqi ilə özəl təbabətin gələcəyi necə olacaq? 18 klinika deyir ki, xəstələrin sayı azalacaq. 9 klinika deyir ki, xəstələrin sayı artacaq. Və cəmi 2 klinika deyir ki, normal qalacaq. Böyük bir də orada bölmə idi. Marketing sualları biz klinikalara verdik. Deməli, 68% deyir ki, bizdə marketing şöbəsi var və biz onda soruşduq, bəs bu şöbəsinin vəzifələri nədən ibarətdir və gördünüz ki, 21% deyir ki, yeni pasiyentlərin cəlb etmək üçün strategiya, taktika, 20% reklamın yaradılması və yeyişdirməsi, 16% həkimlərə mümkün əməkdaşlıq haqqında görüşlər, bu əsasən indi aparılır. Qurumlarla, sahə məhsələrlə ilə işləmək 15%. Klinika internet saytı hansı təzilikdə yenilənir? 24% deyir ki, hər gün. Bu da biraz təəccüblüdür. Klinikanın internet saytına girişlərin sayı neçədir? Deməli, burada indi vaxtım da bitir. Bu, indi mən bu sözü tez göstərəcəm, hansı slaytlar orada var idi, hansı siz əldə edə bilərsiniz bizim saytdan. Bir təbəbət və yeni texnologiya hansı istifadə edir, hansı informasiya sistemləri istifadə edirlər, bu suallar da var idi. Və kim istəyir bu QR kodla bizim sayta girə bilər və bu prezentasiyonu yükləyə bilər. Və sabah bizim bu sosial şəbəkədə bunu təzdən biz yerləşdirərik və kim istəyir onu yükləyə bilər. Sağ olun. Qəhrəman bəyə təşəkkür edirik. Xanımlar və cənablar, ikinci panel müzakirəyə keçid almamışdan əvvəl panel haqqında videonu izləyək. Panel 2.
səhiyyədə strateji idarə etmə. Sosial həyəcanın ayaq səslərini eşidən Bismar, xalqı bəri başdan razı salmaq üçün siyasətin deyil, səhiyyənin gücündən yararlandı və tarixdə ilk dəfə tibbi sigorta sistemi qurdu. Bu, səhiyyənin idarə edilməsində bəlkə də ilk strateji addım idi. Strategiya gələcəyi görmə və gələcəyə aparan yolu inşa etmə sənətidir. Bugün səhiyyə qurumlarının strateji planları təkcə tibb sektorunu əhatə etmir. Strateji səhiyyə ilk növbədə sosial araşdırma aparmalı, hansı texnologiyalara nə vaxt və harada investisiya yatıracağını müəyyən etməli, gələcək sağlamlıq və sosial təminat siyasətlərinə görə pasiyent potensialında baş verə biləcək dəyişiklikləri öyrənməli, nə qədər təcrübəli insan qaynaqlarına ehtiyac duyulacağını hesablamalı, qonaqlama xidmətindən tutmuş texniki infrastruktura qədər qeyri-tibbi sahələrin hazırki və gələcəkdəki vəziyyətini gözdən keçirməli, rəqabət prinsipinə əsaslanan bazardakı yerini və gücünü ayrım təsəvvür etməlidir. Səhiyyədə strateji idarə etmə başlıqlı panelimizdə səhiyyədə strateji kadr, effektiv idarə etmə texnikaları, liderlik və motivasiya, dövlət və özəl sektorda keyfiyyətə nəzarət, dövlət səhiyyə sisteminin strateji idarə edilməsi, tibbi sığorta, tibb müəssisələrinin PR və reklam siyasəti, pasiyent xidmətləri və s. kimi strateji idarə etmənin vacib amillərini müzakirə edəcəyik. Bismarck'la başlayan tibbi strategiya bugün əsasən bu suallara cavab axtarmaqdadır. Bir qurum olaraq hansı əngəllərlə qarşılaşa bilərik? Mövcud və potensial rəqiblərimiz nə iş görürlər? Bu elə Bismarck'ın dəmir və qan siyasi strategiyasının tibbi uzantısıdır. Və beləliklə, hörmətli əziz qonaqlarımız, İkinci panelimiz olan Səhiyyədə Strateji İdarə Etmə panelinin moderatoru, təbibin Strateji İnkişaf Departamentinin rəhbəri Murad Mirzəyevi səhnəyə dəvət edirik. Həmçinin dəyərli spikerlərimiz Abşeron rayon Mərkəzi Xəstəxanasının direktoru Azər İsmayılov, İzmir Bakırçay Universitetinin Səhiyyənin İdarə Edilməsi Departamentində tibb üzrə fəlsəfə doktoru Seda Kumru, Modern Hospital İnşaatçı Direktoru Ravil Tağıyev, Ankara Birkent Şəhər Xəstəxanasının Ürək Damar Xəstəxanasının Baş Həkim Muavini, Keyfiyyət və Akreditasiya Baş Yoxlayıcısı İlhan Aydın və Təbib Layihələndirmə İdarə Olunması Şöbəsinin rəhbəri Fəqən Həsənzadə. Dəyərli qonaqlar, kollegalar, hər birinizi xoş gördük. Mən spikerlərə söz vermədən öncə istərdim bir-iki kəlmə paneli belə əhatə eləyəcək mövzularla bağlı öz fikirlərimi sizlərlə bölüşüm. İndi nahar fasiləsindən qayıtmışıq. Böyük ehtimal ki, hər kəsdə enerji yönəlib həzm prosesinə. Və mən öz spikerlərimdən də xahiş eləyəcəm ki, nisbətən aktiv və biraz fərqli formatda çıxışlar eləsinlər ki, o daha biraz açılışaq. Bu cümlənin özü strateji idarə etməni izah eləmək üçün mən eyni zamanda bu misalı çəkdim. Çünki strateji idarə etmə öz potensialını daha yaxşı ortaya qoyma və daha rentabilliyi yüksəltmə, eyni zamanda ətrafda baş verən dəyişikliklərə reaksiya vermə, uyğunlaşma və üçüncü istiqamət də fəaliyyət istiqamətlərini genişləndirmə, diversifikasiyadır. Bunlara uyğun olaraq, inşallah, səhiyyəmizdə də nələr baş verdiyini birlikdə müzakirə edəcəyik. İki əsas islahatı mən diqqətinizə çatdırmaq istəyirəm ki, səhiyyədə ölkə səviyyəsində hansı strateji addımlar bugünkü gün atılır. Birinci növbədə, məndən öncə də natiqlər qeyd elədi, ən vacib reform icbari tibbi sığortanın ölkə üzrə tətbiqidir. İkinci məsələ isə qurumlar arasında maraqlar, conflict of interest məsələlərini aradan qaldırmaq və alıcı, satıcı və tənzimləyici. Tibb təchizatçısı, şəbəkəsi olan təbibi, eyni zamanda xidmətin o ən böyük alıcısı olan icbari tibbi sığortanı və səhiyyə siyasətini ölkədə müəyyən edən və tənzimləyici kimi çıxış edən Səhiyyə Nazirinin rollarını tam bir-birindən ayrılmasıdır. Belə, məndən bu qədər. İnşallah spikerlər
öz profillərinə uyğun olaraq həm təbibdə şəbəkə, xəstəxana şəbəkəsinin idarə etməsi mövzusunda biz burada çıxışlar görəcəyik. Eyni zamanda icbari tibbi sığortanın tətbiqindən sonra dövlət xəstəxanalarında baş verən dəyişikliklər, ondan başqa biz Türkiyədən gəlmiş qonaqlarımız bizə səhiyyədə strateji dayanıqlılığı təmin eləmək üçün kalite kontrol bu akreditasiyonun önəmindən bəhs eləyəcəklər və Səda xanım da bizə Türkiyədə baş vermiş son reformlar və onun nəticəsində Türkiyə səhiyyəsində olan dəyişikliklər və bunu rəqəmlərlə də göstərəcəyini ümid edirik. Ravil müəllim də bizdə inşallah ölkəmizə bir çox səhiyyə menecerlərinin inkişafında birbaşa rolu olubdur və oradan səhiyyədə kadrın önəmi, kadr məsələlərlə bağlı öz fikirlərini bölüşəcək. Hər birinə uğurlar arzu edirəm. İnşallah növbə ilə başlayaq. Fəqan, buyur, sən təbibin bu xəstəxana şəbəkəsini idarə etməsi ilə bağlı öz fikirlərini bölüş. Olacaq. Hər kəsi salamlayıram. Xoş gəlmişsiniz hər biriniz. Birinci panel mənim özümə də çox maraqlı oldu. Həqiqətən də həmkarlarımız kifayət qədər maraqlı və gündəmimizə birbaşa əlaqəli olan mövzular haqqında danışdılar. İkinci paneldə biz Murad müəllimin qeyd etdiyi fərqli mövzularda strateji idarə etməklə bağlı danışacağıq. Bugünkü mənim panel çıxışım xəstəxana şəbəkəsində effektiv idarə etmə və əl çatan xidmət olacaq. Bugün çıxışda əsas 4 istiqamət üzərində gedəcəyik. Birincisi, xəstəxana şəbəkəsinin avantajları nələrdir? Burada fərqli mövzularda iqtisadi faydalar, müqayisə edə bilmə imkanı, korporativ əlaqələr, xəstə ilə əlaqəli faydalar, həkimlə əlaqəli faydalar mövzusunda danışacağıq. İkincisi, xəstəxana şəbəkəsinin dezavantajları, çətinliklər nələrdir? Bunun haqqında müzakirə edəcəyik. Üçüncü isə xəstəxana idarəçiliyi strateji idarə etməklə bağlı mövzumuz olacaq və sonda əl çatan xidmət. Bu haqda fikirlərimizi bölüşəcəyik. İlk olaraq sizə resurs yönümlü faydalar, iqtisadi faydalar çərçivəsində resurs yönümlü faydalardan danışacağam. Burada insan resurslarının optimal paylanması üçün şəraitə imkan vardır. Necə ki, bir xəstəxana deyil, bir neçə xəstəxana və insan resursunun sayının çoxluğundan həmin o bölgünü daha rahat bir şərait imkanı burada vardır. Bundan başqa, tibbi cihaz və avadanlıqların da paylanmasında xəstəxana şəbəkəsində daha əlverişli şərait mövcuddur. İkinci olaraq, marketing və PR istiqamətində tək bir çətir altında marka təqdimatı ilə bir çox xəstəxananın ortaq payının olması burada hər bir xəstəxananın etdiyi müsbət bir işlərlə digər xəstəxanalar da faydalana bilər. Bundan başqa, tibb müəssisəsinin, yəni markanın yaratdığı güvən və keyfiyyət göstəricisi pasientin digər lokasiyalardakı tibb müəssisələrinə də eyni etibarla getməsinə səbəb ola bilir. Maliyyə imkanlarına isə toxunmaq istəyirəm. O, ortaq maliyyə fonu olduqda bir çox sahələri investisiya şəbəkəsi imkanlarının genişlənmə kimi faydaları vardır. Bundan başqa xəstəxana şəbəkələri satın alma, təchizat zəncirinin idarə edilməsi və əməliyyat proseslərində makro səviyyədə istifadə edərək xərcləri azalda bilir. Bir diversifikasiyaya da toxunmaq istəyərdim. Xəstəxanaların müxtəlif bölgələrdə və müxtəlif şəhərlərdə olması xidmətləri diversifikasiya etməyə kömək edir. Bundan başqa ehtiyaca uyğun paylanma da mümkün olur. Həkimlərlə əlaqəli faydalar dedikdə isə burada hər bir həkimin tanıdığı digər həkimlərlə xəstəxana şəbəkəsində işləməsi demək olar. Bundan başqa öz ixtisasına olan digər həkimlərlə, fərqli lokasiyalarda həkimlərlə fikir mübadiləsi, hər hansısa bir araşdırma, elmi bir şeylər birlikdə işləmə avantajı yarana bilir. Bundan başqa həkimin bu şəbəkəyə markaya olan inamını artırır.
Əlavə olaraq, son olaraq da sistem daxili fərqli tibb müəssisələrində işləyə bilmək imkanı yaranır. Nümunə üçün hər hansısa bir həkim mərkəz paytaxtda və ya digər regionlarda işləmək kimi şərait vardır. Pasiyent ilə əlaqəli faydalarda isə bir tibb müəssisəsində olan know-how və personal paylaşımı səbəbilə sistem daxili xidmət keyfiyyətinin artması buna nümunə çəkilə bilər. Bundan başqa, bir xəstəxanada olmayan xidmətin başqa xəstəxanada verilə bilməsi imkanı pasiyentlə əlaqəli faydalardandır. Xüsusilə, özəl və dar ixtisaslarda olan bir xəstəliyin müalicəsində də həmin o xəstəxana şəbəkəsinin içərisində faydalanmaq imkanı vardır. Korporativ əlaqələr imkanı dedikdə isə, bundan öncəki paneldə yoldaşların izah etdiyi şirkətlər və özəl qurumlar fərqli müqavilələrlə müxtəlif xəstəxanalarla işləmək əvəzinə tək müqavilə və vahid korporativ mədəniyyətə sahib qurumlarla, xəstəxana şəbəkələrlə çalışmağa üstünlük verirlər. Tibb müəssisələri arasında təcrübə bölgüsünü paylaşmaq və əldə olunan statistik göstəricilərlə xəstəxana arasında rəqabət yaratmaq isə şəbəkə daxili bu tibb müəssisələrinin bir-birini müqayisə etmək üçün əldə olunan avantajlardır. İndi isə xəstəxana şəbəkəsinin dezavantajları haqqında, çətinlikləri haqqında qısa danışacağam. Burada təbii ki, bir xəstəxana üzərində xəstə mərkəzi qala bilmək asandır. Hansı ki, onunla bəlli bir işlərlə birbaşa xəstəyə təmas edib, birbaşa xəstəni işləmək, xəstə məmnuniyyəti ilə ilgilənmək olur. Sadəcə xəstəxana şəbəkəsində artıq bir pillə daha yuxarıdan baxdıqda isə bu prosesdə xəstədən daha da kənara çıxılır. Ona görə xəstə məmnuniyyəti ilə xəstəxana şəbəkəsində üst qurum deyil, birbaşa xəstəxananın özləri və rəhbərliyi məşğul olmalıdırlar. Qurum içərisindəki bütün fərdlərin eyni hədəf istiqamətində hərəkət etməsi çətinləşir. Xəstəxana şəbəkəsi menecmentində fərqli səviyyə struktur olduğundan bürokratiya bu səbəbdən ləngimə ola bilir. Nümunə üçün hər hansısa bir xəstəxanada bir qərar verərkən anında onu icra etmək mümkün ola bilir. Amma lakin bəzən xəstəxana şəbəkəsində hər hansısa bir qərarı, hər hansısa bir layihəni, hər hansısa bir qanunu təbliğ etmək üçün o üst qurumla razılaşdırma ehtiyacı yarandır. Bu da bəzən ləngiməyə, bir prosesin gec baş verməsinə gətirib çıxarır. Şəbəkə içərisindəki xəstəxanalar öz aralarında zərərli bir rəqabətin içərisində girə bilməsi də burada dezavantajlardan biridir. Sağlam rəqabətin olması arzulanandır ki, bu da növbəti slaytda danışacaq bu haqda. Hər bir xəstəxanada eyni xidmət qura bilməmək. Bunun özü də bir dezavantajdır. Lakin bunu qurmalıyıq mı? Onun özü də bir sualdır. Çünki hər bir xəstəxanada buna ehtiyac var mı? Həmin xidmətin hər yerdə olmağına. Əsas ümumi olan ehtiyaca uyğun bu bölgünü aparmaq və vətəndaşlar üçün əlçatan xidməti ən ideal səviyyədə gətirmək vacibdir. Xəstəxana idarə etməsi tibb xidmətlərinin effektiv qurulması təmin edən sistemlər toplusudur. Tamam. Strateji idarə etmə və planlaşdırma istəyimizdə isə xəstəxanada hər hansı bir rəhbərin uzunmüddətli hədəfləri qoyması, strateji planlaşdırma aparılması olduqca vacibdir. Strateji idarə etmədə xəstəxananın missiyasını, onun dəyərlərini, onun vizyonunu təyin edərək bir yerdən A nöqtəsindən B nöqtəsinə çatacağı, gedəcəyi yolda edəcəyi işləri və yol xəritəsini seçir. Strategiya nədir dedikdə, bir nöqtədən başlayıb, digər nöqtəyə gedəcək edəcək işlərin toplusudur deyə bilərik. Burada bu slaytda xəstəxana rəhbərinin xüsusiyyətlərini qeyd etmişik. Biri liderlik, mütləq ən vacib olan xüsusiyyətlərdəndir. İkincisi, ünsiyyət qurma bacarığı. Bu da düşünürəm bəlkə ən vaciblərdən biridir. Çünki xəstəxana rəhbəri birbaşa həkimlər, tibb bacıları, stresdə işləyən əməkdaş kontingenti ilə çalışdığı üçün onlarla nə qədər çox yaxşı bir ünsiyyətlə qurma bacarığında ola bilsə, o, onun işi üçün də, gələcək üçün də faydalı ola biləcəkdir. Stresin və böhran idarə edilməsi. Bir çoxumuz yəqin ki, xəstəxanalardan, tibb müəssisələrindən çalışan əməkdaşlarıq, sahə ilə əlaqəli həmkarlarıq. Yəni, işimizin özündə insan sağlamlığı ilə birbaşa əlaqəli olduğu bir sahədə çalışdığım üçün hər daim stres və böhran anlarının yaşandığını və orada onun nə qədər bəzi durumlarda bunu
doğru şəkildə idarə edə bilməyəndə xaotik bir vəziyyətə gətirib çıxarıla bilir. Onu da bu xüsusiyyətlərdə malik olmaq çox önəmlidir. Bundan başqa empatiya edə bilməsi, maliyyə və texniki məsələlər üzrə bilgiyə sahib olması, analitik düşünmə bacarığının olması, strateji hərəkət edə bilməsi və gündəmi təqib edə bilməsi olduqca önəmlidir. Bundan başqa rəqəmsal transformasiya və data analitika sahələrinə də səhiyyə meneceri, bir xəstəxana rəhbəri kifayət qədər önəm verməlidir. Xəstə təcrübəsi və xəstə yönümlü xidmət. Xəstələrlə birbaşa işləmə bacarığı olmalıdır. Xəstələrin xəstəxanada hansı xidməti almaq istədiyini, hardan razı qaldıqlarını, nədən narazı qaldıqlarını bilməlidir və birbaşa bu istiqamətdə çalışmalıdır. Həmçinin əməkdaşlıq və inteqrasiyalarda hər zaman açıq olmalıdır ki, digər səhiyyə qurumları ilə, tibbi sığortalara, özəl şirkətlərlə, İsmail səhiyyə təşkilatları ilə daim sıx çalışmalıdır. Davamlılıq səhiyyədə olmazsa olmaz, yəni səhiyyə meneceri mütləq şəkildə davamlılıq prinsipini qəbul etməlidir və bu prinsip üzərində enerji səmərəliliyi, tullantıların idarə edilməsi, ətraf mühitə təsirin azaldılması, sosial məsuliyyət layihələri və s. bu tipli davamlı şəkildə bu tipli işlərin içərisində olmalıdır. İnnovasiya və təhqiqat hissəsində isə mütləq şəkildə gündəmi takib etməklə innovativ səhiyyə texnologiyaları, yeni müalicə üsulları, təkmilləşmə layihələri mühüm yer tutur bu mövzunun altında. Burada xəstəxana şəbəkəsi və xəstəxanalar arasındakı fərqə diqqət yetirsək, xəstəxana şəbəkəsi strategiya belirləyir, missiya, vizyon, əsas dəyərlər. Xəstəxanalar strategiyanı rəhbərlik etdiyi xəstəxanaya uyğunlaşdırır. Xəstəxana şəbəkəsi məqsəd və hədəflər qoyur, xəstəxanalar isə məqsəd və hədəfləri icra edir. Xəstəxana şəbəkəsi təlimatlar, standartlar, qaydalar tətbiq edir. Xəstəxanalar daxili qaydalar və əmrlər tətbiq edir. Bundan başqa xəstəxana şəbəkəsi bütün prosesləri optimallaşdırır, ölkədəki səhiyyə indikatorlarının yaxşılaşdırılması üçün təkliflər verir, qurumlar arası koordinasiyanı təşkil edir. Amma xəstəxanalar isə xəstəxana daxili optimal həll axtarır, layihələri icra edir və tibbi xidməti birbaşa təşkil edir. Vaxtım da yekunlaşıb. Son olaraq əl çatan xidmət haqqında qısa bir demək istəyirəm ki, təbii ki, hər hansısa bir səhiyyə sahəsində xidmət qurulur insanların həmin o səhiyyə xidmətlərinə əl çatanlığını təmin edilməsi üçün. Amma bir sual yaranır. Bütün bunları edib də əl çatanlığı əldə etmək olurmu? Biz bunu necə ölçə bilərik? Bu, davamlı şəkildə birbaşa ölçülə bilən bir meyarı yoxdur. Amma lakin onu ən maksimum səviyyədə yaxşı bir həddlərə çatdırmaq üçün də işlər görülməlidir. Hansı ki, bildiyiniz kimi, mərkəzdən kənarda olan yerlərdə yaşlı qism əhalidə və uşaqlarda əsas əl çatanlıq əsas bunlar üçün nəzərdə tutulur və bundan başqa da BMT-nin dayanıqlı inkişaf məqsədləri proqramında da bununla bağlı əl çatanlıq əsas məqsədlərdən biridir. Unutmayaq ki, sağlamlıq hər bir fərdin təməl hüququdur və əl çatan səhiyyə xidmətləri bu hüququn həyata keçirilməsinə kömək edir. Biz birlikdə ədalətli, effektiv və əl çatan səhiyyə sistemi üçün çalışmalıyıq. Gələcək nəsillərə daha sağlam, yaşanılabilən bir dünya miras qoymalıyıq. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Azər müəllim, siz də bu dövlət tibb müəssisəsində sığortadan sonra dəyişikliklər. Hörmətli sədarət, hörmətli tədbir iştirakçıları, xanımlar, cənablar, dəyərli dostlar, əziz kollegalar, hər birinizi sevgi və hörmətlə salamlayıram. O kinoların birində deyir, bura deyir, bu da toydur, burada nə etmək lazımdır? Deyir, oynamaq. Deyir, bə, niyə oynamırsınız? Deyir, nə musiqi oradan gəlir. Bu. İndi burada da konferansdır. Konferansda nə etmək lazım? Çıxış eləmək, danışmaq, amma moderator qoymur. Deyir ki, yekunlaşdırın, 5 dəqiqə yekunlaşdırın. İndi qaça-qaça görək necə çatdıra bilirik? Mən ilk icbari tibbi sığorta necə tətbiq olundu? Hansı mərhələlərdən keçir, o haqda danışacağım. İcbari tibbi sığortanın tətbiqi barədə qərar birisi 2016-cı ilin dekabr ayında Cənab Prezident fərman imzaladı. 2017-ci ilin yanvar ayından etibarən artıq həyata keçirilməyə başladı. Biz hədəfimiz bəlli idi, çox yaxşı hədəflərimiz var idi.
düzdür burada deyəsən slaytlar qarışıbdı. Köhnə bir sistem var idi, bu Semaşka modeli deyirdilər. İndi biz bu Semaşka modelini saxlamaqla mı reform aparmaq istəyirik, yoxsa nəyi dəyişmək istəyirik, hansı modelə keçmək istəyirik, Beveric mi, Bismarck mi, ümumi sığorta sistemi necə keçmək istəyirik? Əslində hədəfimiz bəlli idi, amma bu hədəfə çatmaq üçün hansı yoldan keçəcəkdik, burada çox çətinliklər yaradı. Çünki yeni başlayan bir sistemi qurmaq, hansı bir sıfır nöqtəsindən aparmaq daha asandır, nəinki işləyən bir sistemin üzərində nələrsə dəyişdirmək. Hər halda bu hamı üçün bir bəlli bir nöqtə idi. Xəstəxananın, mən indi göstərə bilmirəm bir Abşeron xəstəxanasının strukturunu burada mən göstərmişəm. Xəstəxanada idarəçilik səhv etmirəmsə bir öncəki paneldə də çıxışlarda deyildi. Baş həkim bütün hər bir haldan, hər bir şeydən məsuldur. Xəstəxanların sistemi dəyişdi. Təbii ki, icbari psixorta ilə bərabər xəstəxana artıq yeni maliyyələşmə mexanizmindən, yeni iqtisadi əsaslarla maliyyələşməyə başladı və xəstəxananın idarəçiliyi dəyişildi. Eyni zamanda xəstəxanalar publik hüquqi şəxs oldu, idarəçilik direktora verildi, baş həkimin ayrı funksiyası oldu və s. kimi dəyişikliklər oldu və xəstəxananın əvvəlki sistemdə olmayan yeni struktur vahidləri əlavə edildi. O cümlədən satın alma, dəstək xidmətləri, maliyyənin daha detallı aparılması, xəstə xidmətləri, ictimai əlaqələr, ümumi şöbə kimi bir çox şöbələr eyni zamanda tibbi şöbələrdə əlavə olundu. Həm qeydiyyat sisteminin qurulması, təcili yardım dünyanın inkişaf etmiş ölkələrinin tətbiq etdiyi səhiyyə sisteminin təcil yardımını tətbiq etmək, poliklinika xidmətini 24 saat fəaliyyət göstərən həftənin 7 günü laboratoriya və yaxud da ilkin səhiyyə xidmətinin gücləndirilməsi, ixtisaslı kadrların işə qəbulu. Ən çox çətinlik çəkdiyimiz yerlərdən biri bu xəstə qeydiyyatı, qeydiyyat şöbəsi xəstələrdən eyni zamanda tibbi personelin bir məqamı mən sizin nəzərinizə çatdırım. Bu Avropa Birliyinin Twinning layihəsi çərçivəsində xəstəxanaya çoxlu xarici ekspertlər gəlib gedirdi. Mən bir gün bir Almaniyalı, bir də Fransalı ekspertə soruşdum. Dedim, sizin xəstəxanaya xəstə kimliksiz, şəxsiyyət vəsiqəsiz gəlsə, neyinirsiniz, hansı addım atırsınız? Adamın demək olar ki, elə beyni dondu belə, durdu qaldı, dedi, bizdə elə bir şey yoxdur, elə bir, yani belə bir case, belə bir vaka yoxdur axı, biz nətər eləyək. Dedim, bəs indi biz, siz gəlmişsiniz, biz də ekspert kimi çıxış eləyirsiniz də, biz öyrənməliyik. Yəni. Belə bəzi suallar verdik, qalırdılar belə ki, bizdə belə bir hal baş vermir, yəni biz buna cavab da verə bilmirik. Yəni demək istədiyim odur ki, bizim kitabdan oxuduğumuz səhiyyə menecmini, idarəçilik, sığortanın qurulması, səhiyyənin qurulması heç də kitabda oxuduğumuz ya da nəzəri bilikləri birbaşa praktikada tətbiq etmək olmurdu. Çünki burada bir çox faktorlar var idi. Bilirsiniz, köhnədən sovet sistemindən xəstəxanların poliklinikası da, nə bilim, daha doğrusu poliklinika deyimi də ambulator qəbul da, stasionar da, hamısı belə qarışmışdı bir-birinə. Burada da bəzi dəyişikliklər oldu. Qeydiyyat sistemi gördüyümüz kimi belə bir anket otağı və ya anket yeri ya da qeydiyyat yeri deyə bir yer var idi. Onu dəyişdirəndən sonra bəlkə də bunu biraz daha modernləşdirə bilərdik. Xəstələrin həm bu təcili yardım köhnə sistemindən qalan qəbul otağı, qəbul şöbəsi deyə bir şöbə vardı. Bir otaqdan ya iki otaqdan ibarət olurdu. Bunu köhnədən işləyən insanlar daha yaxşı bilirlər. Xəstəxanlarda təcili yardım bölmələrinin yaradılması, təcili yardım bölmələrində triyajın tətbiq edilməsi, hansı triyaj növü tətbiq ediləcəkdir, bu triyaj modeli bizim üçün uyğundurmu, uyğun deyilmi, bununla bağlı çox ciddi. Həqiqətən də çətinliklər çəkilir. Ən böyük çətinliklərdən biri də primary health care dediyimiz ilkin səhiyyə xidmətinin Azərbaycanda bu institutun formalaşmasında doğrudan da çox ciddi çətinliklər və problemlər var idi. Və Semaşka modelinin ən pis tərəflərindən biri oydu ki, xəstələr, əhali, cəmiyyət bunu bypass edərək birbaşa özəl və yaxud da ki, ixtisaslı həkimə müraciət eləyirdi.
Ailə sağlamlığı mərkəzləri qurulduqdan sonra ilk başlarda həqiqətən də bu çox yaxşı effektiv nəticəsini verdi. Ayrıca franşizanın tətbiqi, göndərişsiz ixtisaslı həkimə getməyin qarşısını alınması kimi həqiqətən də yaxşı nəticələr verməyə başladı. Covid vaxtı və müharibə vaxtı təbii ki bu biraz pozuldu, amma yavaş-yavaş bu da öz qaydasına düşür. Biraz öncə də səsləndi, bu klaster mərkəzlərinin yaranmasında ən böyük məqamlardan, məqsədlərdən biri ondan ibarət ki, bütün ölkə ərazisində, bütün qəsəbə, kənd, rayon və yaxud da şəhərlərdə tam ixtisaslı və yaxud da ki, tam təşəkküllü bütün tibbi fəaliyyət xidməti göstərən xəstəxanların qurulmasına ehtiyac olub-olmaması sualı ortaya çıxanda burada bir Quba misalında göstərən klaster mərkəzləri yarandı və bu üçüncü səviyyə xəstəxana kimi artıq fəaliyyətə başladı. Digər xəstəxanlarda olmayan xidmətlərin bu xəstəxanaya göndərişlə təmin edildi. Pilot layihə dediyim kimi 2017-ci ildən 2019-cu ildə davam elədi. Sonra Şimal bölgəsi və Naxçıvan Muxtar Respublikası, daha sonra Qərb bölgəsi və 2021-ci ilin aprelindən etibarən burada ölkəmizdə artıq tətbiq edilməyə başladı. Mən bu slayt qarışmışdı dediyim slayta təzindən qayıtdım. 2017-ci ildə biz pilot layihə tətbiq etdiyimiz zaman ümumi göstəricilər iki rayonda Yevlax və Mingəçevirdə tətbiq edilirdi. 256 min nəfərdir təxmini əhali sayı. Həkimlərin əmək haqqısı 2017-ci ilə mən biraz öncə statistikaya da baxdım. Onda ortalama orta əmək haqqı 200 manat civarındaydı. İcbari tibbi sığorta tətbiqindən sonra həkim maaşları orta əmək haqqı burada göstərildiyi kimi olmuşdu. Və eyni zamanda ilk dəfə 1440 adda tibbi xidmət icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində. Daha sonra bu 1829, sonra 2550, hal-hazırda 3300, səhv etmirəmsə, 15 xidmət artıq icbari tibbi sığorta tərəfindən qarşılanır. Bu da ölkədə göstərilən ümumi tibbi xidmətlərin 60%-dən da çoxunu qarşılayır. Get-gedə bu rəqəm artır, o cümlədən qaraciyyə transplantasiyası, koxliyar implant, böyrək transplantasiyası və s. kimi böyük prosedurlar və yaxud da ki, əməliyyatlar da artıq icbari tibbi sığorta ilə öz necə deyirlər həllini tapır. 4 özəl xəstəxana ilə müqavilə bağlanılmışdırsa ilk pilot layihə çərçivəsində, çünki burada panel iştirakçıları da söylədilər, bəzi ucqar dağ və yaxud da ki periferik bölgədə olan xəstəxanalarda bütün xidmətlər göstərilə bilmirdi və bu xidmətləri özəl xəstəxanalardan da alınırdı. Mən hər birinizə təşəkkür edirəm. Çox sağ olun məni dinlədiyiniz üçün. Çox sağ olun, doktor. Biz davam eləyək. İlham bəy, siz də bizə Türkiyədə baş verənlərdən biraz danışın, aydınlanaq. Saygıdeğer katılımcılar, hepiniz hoş geldiniz. Sizleri saygı ve sevgiyle selamlıyorum. Sağlık yönetimi zirvesinin hazırlanmasında emeği geçen herkese, başta sağlam aileye ve FastMaker'a çok teşekkür ediyorum. Kardeş ülke olan Azerbaycan'da bulunmaktan mutlu olduğumu belirterek sunumuma başlamak istiyorum. Sunum planımı öncelikle sizlere açıklayayım. 6 başlıktan oluşuyor. Sağlık hizmetlerinde stratejik yönetim ve kalkınmanın önemi, sağlık hizmetlerinin planlanması, sağlıkta kalite, sağlıkta akreditasyon, kalite ve akreditasyonun sağlık sistemine katkısı, Türkiye'de kalite ve akreditasyon çalışmalarından bahsederek, örnekleri vererek sunumumu bitireceğim. Evet, sağlıkta stratejik yönetim dediğimiz noktada nasıl bir tanımlamayla karşılaşıyoruz? Toplumun sağlıkla ilgili gereksinimleri ve başvuruları göz önüne alınarak, ülke düzeyinde sağlık hizmetlerinin hedef ve amaçlarını tanımlayarak bu amaçlara ulaşabilmek için gereken kaynakların bu yönde kullanılması olarak tanımlayabiliriz. Sağlık hizmetlerinin iyileştirilmesi ve geliştirilmesi açısından stratejik yönetim ve sürdürülebilirlik kritik rol oynamaktadır. Sürdürülebilirlik kalkınma ne demek? Bunun tanımına baktığımızda
en yaygın tanımını 1987 yılında Dünya Çevre ve Kalkınma Komisyonu tarafından yapılmıştır. Burada gelecek nesillerin kendi ihtiyaçlarını karşılayabilme yeteneğini ortadan kaldırmaksızın şimdiki neslin ihtiyaçlarının karşılanması olarak tanımlanmıştır. Kalkınmanın en önemli amacı insan sağlığının iyileştirilmesi, geliştirilmesi ve hizmet sunumunda maksimum kapasiteye ulaşmasına imkan sağlamaktır. Sürdürülebilir kalkınmanın sosyal, ekonomik, sağlık ve çevresel yönler arasındaki ilişkisine baktığımızda da 1997 yılında yapılan bir çalışmanın sonucunda burada üç parametrenin çevre, ekonomi ve sosyal değerlerin önemli olduğu ve bunların kesişme noktasında da sağlık ile sürdürülebilir kalkınmanın olduğunu görmekteyiz. Stratejik planlama nedir dediğimiz noktada bir organizasyonun amaç ve hedeflerinin belirlenmesi ve tüm organizasyonun bu doğrultuda yönetilmesi olarak tanımlanabilir. Bu yönüyle stratejik yönetim geleceğin bir defalığına planlanması değil, gelişen ve değişen dış dünya ile birlikte organizasyonun kendi amaç ve hedeflerinin yenilenmesidir. Sağlık hizmetlerinde planlama da son derece önemli bir kavramdır. Sağlık hizmeti ile planlama, hükümetlerin sağlık sistemi içerisinde çeşitli kademeleri yansıtacak biçimde ulusal, bölgesel veya yerel düzeyde gerçekleştirmesidir. Planlama iki farklı işlev ile ilişkilendirilir. Bunlardan birincisi stratejik planlama, ikincisi operasyonel planlamadır. Stratejik planlama çevreyi çerçeve oluşturur, sağlık sisteminin ilkelerini ve genel yaklaşımını tanımlar, organizasyonun amaç ve hedeflerini belirler. Operasyonel planlama ise stratejik planlamanın faaliyete dönüştürülme aşamasıdır. Burada bütçe ve kaynakların tahsisi, hizmetlerin düzenlenmesi, personelin, tesislerin ve donanımın temin edilmesi ve benzeri sağlık hizmet sunumu ile ilişki tüm işlemleri içermektedir. Sağlık hizmetlerinin neden planlanmalıdır noktasına baktığımızda da sağlık hizmetlerinin ulaşılabilir, kaliteli, hakkaniyete uygun ve verimli şekilde sunulması, sağlık tesislerinin, hizmet kapasitelerinin, sağlık insan gücünün, tıbbi bilgi ve teknolojinin sağlık hizmet bölgesinde ve ülke düzeyinde dengeli dağılımının sağlanması, koruyucu sağlık hizmetleri ve acil sağlık hizmetleri gibi işbirliği halinde hizmet sunumunun gerekli olduğu alanlarda uygun kapasitenin oluşturulması, kaynak israfı, atıl kapasite ve katastrofik yani yıkıcı sağlık harcamasına yol açılmaması için sağlık hizmetleri planlanmalıdır diyoruz. Yine sağlık hizmetlerinin temel hedefi sağlık hizmetlerine ulaşılabilirliği ve bu hizmetlerden eşit yararlanmayı sağlayacak dengeli bir sağlık hizmeti sunmak, kişilerin yaşam kalitesini ve hayat standardını yükseltmektir. Temel özellikleri bakımından kamu otoritesi planlama ve denetim alanı içinde yer almaktadır. Türkiye'deki sağlık hizmetlerinin planlaması ile ilgili yasal mevzuata baktığımızda Türkiye Cumhuriyeti Anayasası'nın 56. maddesi, sağlık hizmetleri temel kanununun 3 ve 9. maddeleri, ayrıca bir sayılı Cumhurbaşkanlığı teşkilatı hakkında Cumhurbaşkanlığı kararnamesi Sağlık Bakanlığı'na planlama ile ilgili yetki vermiştir. 2003 yılında açıklanan Sağlıkta Dönüşüm Programı çerçevesinde yer alan en önemli hedeflerden biri de Sağlık Bakanlığı'nın planlayıcı ve destekleyici bir role sahip olmasıdır. Sağlık hizmetlerinde devamlılık ve etkililik için burada özellikle yine kalite odaklı yaklaşımı vurgulamak için bu slaytı koydum. Entegre sağlık hizmeti sunulması, nüfus yoğunluğuna göre örgütlenme yapılması, sürekli hizmetin sağlanması, ekip hizmeti sunulması, kademeli hizmet sunulması, kalite odaklı yaklaşım yani tesis ve hizmet kalitesinin artırılması, memnuniyetin artması buna bağlı olarak katılımlı sağlık hizmeti anlayışının yaygınlaştırılması, risk temelli yaklaşım gösterilmesi. Türkiye'de 2003 yılında sağlıkta dönüşüm projesi temelinde hazırlanan acil durum sağlık eylem planında yine burada kalite ve akreditasyona dikkat çekmek istiyorum. Planlayıcı ve destekleyici Sağlık Bakanlığı, herkesi tek çatı altında toplayan genel sağlık sigortası, yaygın erişimi kolay ve güler yüzlü sağlık hizmeti, sistemi bilgi ve beceriyle donanmış yüksek motivasyona çalışan sağlık insan gücü, sistemi destekleyen eğitim ve bilim kurumları, nitelikli ve etkili sağlık hizmetleri için kalite ve akreditasyon, akılcı ilaç ve malzeme yönetiminin kurumsal yapılması, karar sürecinde etkili bilgiye erişim yani iyi bir sağlık bilgi yönetiminin kurulması olarak yer almakta. Sağlıkta kaliteye gelince bu da kaliteyi çok iyi açıklayan bir atasözü ne yazık ki Fransız.
Ne diyor Montaigne? Gideceği limanı bilmeyen hiçbir rüzgar limanı bilmeyen hiçbir rüzgar yardım edemez gibi limanı bilmeyene diye bir sözü var. Çok önemli ve kıymetli. Biz de kalite açısından bunu örnek alırız. Kaliteye geçmeden önce tabii ki sağlıkta kalite ve akreditasyonun önemi her geçen gün biraz daha artmaktadır. Burada bu slaytta göstereceğim tıbbi hatalara baktığınızda da tıbbi hataların boyutunun ne kadar önemli olduğunu gösteriyor. Amerika Birleşik Devletleri'nde 1999 yılında yapılan bir çalışmada yılda 44 bin ila 98 bin kişinin önlenebilir tıbbi hatalardan öldüğünü, yılda 7 bin kişinin yanlış ilaç kullanımından öldüğünü, tıbbi hataların yıllık maliyetinin 17 milyar dolar olduğunu, hastane yatışlarının %2'sinde istenmeyen ilaç hataları olduğunu, bu hatalar sebebiyle ortalama yatış süresinin 4.6 gün uzadığını, hasta başına da 4700 dolar ek maliyet getirdiğini görüyoruz. Bunları göz önüne aldığımızda sağlıkta kalite ve akreditasyonun önemi daha da iyi anlaşılmaktadır. Yine bu görselde gördüğünüz gibi 5 yılda Türkiye için olan bu 5 yılda 6000 tıbbi hata davası açıldı. Bunlardan dolayı birçok tazminatlar ödeniyor. Yine Dünya Sağlık Örgütü'nün yaptığı bir çalışmada her yıl tahmini 2.6 milyon insan kasıtsız hatalardan öldüğü, hastanın kafasında malzeme unutulduğu, yanlış taraf cerrahisinin yapıldığı, hatalı estetik operasyon nedeniyle tazminat davası ödendiği gibi birçok haberi sizler de görmüşsünüzdür. Kalitenin tanımına gelince burada 3 tane tanım vereceğim size. Bu tanımların sonrasında da birleştirerek en mükemmel kalite tanımını sunmaya çalışacağım. Birincisi hizmet alanlarındaki ihtiyaç ve beklentilerin güncel bilim ve teknoloji aracılığıyla karşılanma düzeyi diyebiliriz. İkincisi en iyi olası sonuçlara ulaşmak için doğru işi doğru zamanda doğru kişiyle yapmak, ilk defasında ve her defasında doğru yapmak, kurumsal amaç ve hedeflere ulaşma sürecinde işleri doğru şekilde doğru zamanda hatasız ve tam yapmak olarak tanımlayabiliriz. Bunun dışında baktığınız zaman kaliteyle ilgili onlarca tanım görebilirsiniz. Hepsini birleştirdiğimizde aslında sizin de farklı bir tanımlamanız olabilir. Maksimum iyileşme beklentisi ve isteğiyle sürekli iyileşmeyi önceleyerek en mükemmele ulaşma yaklaşımı olarak tanımlayabiliriz. Sağlık hizmetlerinde kalite yönetimi ve standartlarına baktığımızda da ana iki hedefe odaklandığını görüyoruz. Hasta ve çalışan güvenliğinin sağlanması, hasta ve çalışan memnuniyetinin arttırılması. Bunun yanında tabii ki tesis güvenliği de kalite açısından son derece önemli bir parametredir. Hasta güvenliği hedeflerine baktığımızda da 13 başlık altında toplandığını görmekteyiz. Güvenli cerrahi sağlamak, ilaç güvenliğini, cihaz güvenliğini, radyasyon güvenliğini sağlamak, enfeksiyonların kontrolü ve önlenmesi, güvenlik raporlama sisteminin kurulması, düşmelerin önlenmesi, doğru kimliklendirme, transfüzyon güvenliğinin sağlanması, bilgi güvenliğinin sağlanması, laboratuvar güvenliğinin sağlanması, hastanın bilgilendirmesi, rıza onam alınması, tesis güvenliğinin sağlanması olarak sayılabilir. Çalışan güvenliği hedeflerine baktığımız zaman da burada da 10 başlık altında toplandığını görüyoruz. Risk analizi sonrası risklerin ortadan kaldırılması ve minimize edilmesi, çalışanlara yönelik sağlık taramalarının düzenli yapılması, kişisel koruyucu ekipman kullanımı, kesici delici alet ile yaralanma riskinin azaltılması, enfeksiyonların önlenmesi, çalışanlara yönelik şiddetin önlenmesi, ergonominin sağlanması, gürültünün azaltılması ve gürültüden korunma, psikolojik destek sağlanması, tehlikeli maddeleri maruziyetin önlenmesi olarak da çalışan güvenliği açısından da maddelerimizi sıralayabiliriz. Akreditasyona geldiğimizde akreditasyon tabii ki kalitenin bir üst seviyesi olarak da tanımlanabilir. Bir sağlık kuruluşunun önceden tanımlanan standartlara uygunluğunun herkesçe kabul gören bir kurum tarafından bağımsız dış değerlendirme süreciyle değerlendirilip onaylanması ya da belgelendirmesi olarak tanımlayabiliriz. Akreditasyonun temel özelliklerine baktığımızda da standartların belirlenmesi. Yani her akreditasyon kurumunun akredite edeceği alanla ilgili bir standart setinin oluşturulması gerekiyor. Bağımsız eğitimli dış denetçilerinin olması gerekiyor. Akreditasyon tabii ki zorunluluk değil, gönüllülük ilkesine dayanan bir durumdur. Bu gönüllülük bazen yanlış anlaşılabiliyor.
Buradaki gönüllülük sizin akredite olup olmama konusundaki gönüllülüğünüz. Sisteme katıldıktan sonra, yani akredite olmak istediğiniz kuruluşu belirledikten sonra tabii ki o kuruluşun şartlarına uyma zorunluluğunuz vardır. Akreditasyon sınırlı bir süre için verilir. Sürekliği yoktur. İlk akreditasyondan sonra tabii ki istenilirse her yıl yapılacak denetimler sonrasında bu süre uzayabilir ya da belgeniz askıya alınıp daha sonra iptal edilebilir. Akreditasyon kuruluşlarının yine en büyük özelliği kar amacı gütmeyen bir kuruluşlardır. Sadece kendi masraflarını karşılamak için belli bir düzeyde para almaktadırlar. Akreditasyonla lisans ve ruhsat genellikle karıştırılır. İkisinin arasındaki farka baktığımızda sürekli iyileştirme stratejilerine ve optimal kalite standartlarına ulaşılmasına odaklanır akreditasyon. Lisans ruhsat ise kamu güvenliğinin gerekli kıldığı minimal standartlara bağlılığa odaklanır. Yine akreditasyon sürekli iyileştirmeyi sağlamak için maksimum ulaşılabilir bir standart oluşturur. Ruhsat ise sağlık ve güvenliğe yönelik minimum riski sağlayacak bir çerçeve için standart oluşturur. Akreditasyon yapı, süreç, sonuç odaklıdır. Lisans ruhsat ise fiziksel yapı, tıbbi cihaz, personel sayısına odaklıdır ve kapasite el verdiğince. Akreditasyon sınırlıdır. Lisans ruhsat bir kez alındığında süresizdir. Dediğim gibi akreditasyon gönüllülük esastır ama lisans ruhsat zorunluluktur. Akreditasyonda ise yasal statü açısından ruhsat bir ön koşul olarak karşımıza çıkmaktadır. Kalite ve akreditasyonun sağlık sistemine katkısına baktığımızda neler göreceğiz? Burada da üç boyutun olduğunu görüyoruz. Kurum ve yöneticiler, çalışanlar ve hastalar olmak üzere. Kurum ve yöneticiler açısından avantajları nelerdir? Daha sağlıklı kararlar almalarını sağlar, kaynakların etkin ve etkili yönetimini sağlar, maliyetleri azaltarak verimliliği artırır, yetki ve sorumlulukların dağıtımını kolaylaştırır, süreçlerin daha doğru, hızlı ve tam yürütülmesini sağlar, süreçlerin takibi, analizi ve değerlendirmesini kolaylaştırır, kurumsal amaç ve hedefleri gerçekleştirme gücünü artırır, yönetimin ve ekiplerin işlerini kolaylaştırır, etik yönetim uygulamalarını sağlar, rekabet gücünü artırır, kurumsal imaj ve prestiji artırır. Çalışanlar açısından baktığımızda da standartizasyon ile daha iyi ürün hizmet sunumunu sağlar. Çalışanların iş yükünü azaltır, başlangıçta arttırsa bile sonraki süreçlerde azaltır. Süreçlerdeki aksaklıkları ve gereksiz uygulama adımlarını ortadan kaldırarak çalışanların işlerini kolaylaştırır. Çalışanlar arasında bilgi alışverişini, etkili doğru iletişimi ve işbirliğini artırır. Tek seferde doğru hatalardan arınmış hizmet sunma imkanı verir. Personel yetkinliği ve güvenliğini, motivasyon, çalışma heyecanını, iş barışını, çalışan memnuniyetini artırır. Hastalar açısından baktığımızda kalite ve akreditasyonun faydalarına hizmetin etkinliği ve etkililiğini artırır, bakımın sürekliliğini sağlar, beklenti ve ihtiyaçların maksimum düzeyde tam ve doğru karşılanmasını sağlar, hizmetlere zamanında ulaşım hızını, hasta güvenliğini, hasta memnuniyetini artırır. Türkiye'de kalite ve akreditasyon çalışmalarına baktığımızda da İki kuruluşun daha aktif olarak görev aldığını görmekteyiz. Bunlardan birincisi TÜRKAK, diğeri ise Sağlık Bakanlığı. TÜRKAK'a baktığımızda TÜRKAK tabii ki Avrupa Akreditasyon Kurumu'nun bir üyesi olarak faaliyetlerini sürdürmektedir. Burada gördüğünüz gibi 10 standart başlığı altında akreditasyon faaliyetleri yapmaktadır. Bunlardan 17.025 deney ve kalibrasyon laboratuvarları, 17.020 muayene kuruluşlarının akreditasyonu, 21 sistem belgelenme kuruluşlarının akreditasyonu, 17.065 ürün belgelenme kuruluşlarının akreditasyonu, 17.024 personel belgelenme kuruluşlarının akreditasyonu, 17.029 sera gazı doğrulayıcı kuruluşlar, 15.189 tıbbi laboratuvarlar akreditasyonu, 17.043 dış kalite kontrol yani yeterlilik test sağlayıcılarının akreditasyonu, 17.034 referans malzeme üreticilerinin akreditasyonu ve son olarak da 20.387 biyobankaların akreditasyon faaliyetlerini sürdürmektedir. TÜRKAK'tan akredite kuruluş sayılarına baktığımız zaman bu hem ülke düzeyinde hem de diğer ülkelerde olmak kaydıyla toplam 2.133 kuruluşu TÜRKAK akredite etmiş durumda ve bunların her yıl denetimlerini gerçekleştirmekte. Bunlardan benim de sevdiğim 15.189 2023'te bir laboratuvar akreditasyonu. Burada da ben baş denetçiyim. Bu görevimi sizin ülkenizde de ifa etme şerefine nail oldum. Geçen yıl 15.189 bir laboratuvar akreditasyonu standardından
Sağlam Ailenin laboratuvarının denetimi vardı. Orada ekip lideri olarak, baş denetçi olarak ben katılmıştım. 3 gün süren bir denetim sonrasında ve çıkan eksiklikleri de kapatmaları şartıyla kendilerini akredite etmiştik. Bu senede 1. gözetim denetimini yine başarıyla geçirdiler. Kendilerini tebrik ediyorum ve başarılar diliyorum. Bu standart aynı zamanda biyokimya, mikrobiyoloji, patoloji ve genetik laboratuvarlarının akreditasyonunu da yapmakta. Yine tıbbi görüntüleme merkezleri bu standarttan akredite olabilmekte. Yine üremeye yardımcı merkezler dediğimiz tüp bebek merkezleri de bu standartlardan akredite olabilmekte. Bu kapsamlarda yine inşallah Azerbaycan'da akreditasyonlar vermeyi umuyoruz. Sağlık Bakanlığı çalışmalarına gelince şöyle bir göz atacak olursak, 2003 yılında sağlıkta dönüşüm programı başladı. 2005 yılında 100 kalite standardı oluşturuldu ve hastanelerin kendi kendine denetlenmesine başlandı. 2011'de standart sayısı 621'e çıktı. 2012'de Sağlık Bakanlığı bünyesinde Sağlık Hizmetleri Kalite ve Akreditasyon Daire Başkanlığı kuruldu. 2013 yılında bu standartların uluslararası standart onaylama kuruluşu olan İSKUA'ya onaylama çalışmaları başladı. 14 yılında onaylanma tamamlandı. 2014 Ekim ayında SAS değerlendirici eğitim programı İSKUA tarafından onaylandı. 2015 yılında da Sağlık Bakanlığı'nda TÜSKA diye bir kuruluşumuz kuruldu. Yine bakanlığa bağlı olarak enstitü düzeyinde. Bu da hastane akreditasyonu, bunun yanında laboratuvar, diş sağlığı merkezleri ve diyaliz merkezleri akreditasyonu da yapmak üzere. Burada gördüğünüz gibi Sağlık Bakanlığı bünyesinde TÜSEP diye 8 enstitünün yer aldığı bir sağlık kuruluşları topluluğu var. Bunlardan birisi de Türkiye Sağlık Hizmetleri Kalite ve Akreditasyon Enstitüsü, diğer adıyla TÜSKA. TÜSKA da şu anda hastane akreditasyonunu yapıyor. Türkiye'de kullanılan yine sağlıkta kalite standartları hastane seti var. Verimlilik yerinde değerlendirme rehberi var. Bu ikisi de yine bu ikisi tarafından da Sağlık Bakanlığı tarafından hastaneler yılda bir kere denetime tabi tutulmakta ve puanlama verilmekte. SAS standartı ise sadece akredite olmak isteyen sağlık kuruluşlarına uygulanan bir standart. TÜSKA'dan akredite olan kuruluşlara baktığımızda da benim de görev aldığım Ankara Bilkent Şehir Hastanesi'ndeki Kadın Doğum Hastanesi ve Fizik Tedavi Rehabilitasyon Hastanesi TÜSKA'dan akredite oldu. Şimdi sırada yine benim görev aldığım Kalp Damar Hastanesi ve Genel Hastane akreditasyon çalışmalarını sürdürüyor. İnşallah yeni yılın başlarında biz de denetime girerek buraya ismimizi yazdıracağız. Bunun dışında kamuda yer alan İzmir Tire Devlet Hastanesi, Sağlık Bakanı Gaziler Fizik Tedavi Rehabilitasyon Hastanesi, İzmir Ödemiş Devlet Hastanesi de yine TÜSKA'dan akredite olan hastanelerdir. Bunun dışında farklı şehirlerde yer alan 5 tane de özel hastane TÜSKA tarafından akredite olmuş durumda. Evet, başhekimim hocamın da bahsettiği gibi bizim Kızılcahamam aslında bir moral motivasyon gezimiz olmuştu. Orada bu anıtı görünce duygulandık ve gururlandık. Güzel bir anıttı. İçerisinde gezdik, bilgileri de tazelemiş olduk. Soykırıma yönelik yapılan bir anıttı. Tabii ki kabul edilemez bir durum. 26 Şubat 92'yi unutmayacağımızı burada belirtiyoruz. Yine iki ülkenin tek bir söylemi, tek millet, iki devlet olarak devam ediyor ve bizim ölümünün 85. yılını andığımız Atatürk'ümüzün vatanını en çok seven, görevini en iyi yapandır diyerek sunumumu sonuçlandırıyorum. İlhan Hoca, teşekkür ederim. Ben diğer spikerleri kesmezden evvel iki sualım var idi. Biri Azer doktora, biri İlhan doktora. Azer müəllim, icbari tibbi sığortanın tətbiq olunan zaman siz xəstəxana rəhbəri kimi bu sistemi dövlət xəstəxanasında tətbiq edən şəxslərdən olmuşsunuz. İndi də son bir ildə Abşeron xəstəxanasında ciddi dəyişikliklər, ciddi islahatlar aparan bir rəhbər kimi burada çıxış edirsiniz. Çox istəyərdim ki, Abşeronda baş verən və sığortaya uyğun, sığortanın o zərfin, xidmətlər zərfinə uyğun
xəstəxanada baş verən dəyişiklik, istər kadr islahatı olsun, istər təminat təhsilat olsun, istər xidmət spektri ilə bağlı olsun. Ümumiyyətlə, nələr dəyişib? Yəni, bir il əvvəl Abşeronla, indi Abşeron arasında nə fərq var? Çox sağ olun, Murad müəllim. Əslində, mən bundan bağlı çıxış edəsəm gərək bir saat ən azından burada vaxtınızı alım. Amma ilk öncə mən deyim ki, Abşeronda çox, necə deyərlər, sürətli şəkildə bir urbanizasiya gedir. Biraz da nə dərəcədə bunu demək düzgündür, düzgündür, biraz da xaotik halda gedir. Yəni, rəsmi əhali ilə qeyri-rəsmi əhali arasında həqiqətən ciddi bir say fərqi vardır. Abşeron xəstəxanası 2021-ci ildə Cənab Prezident tərəfindən açılmışdır. Xəstəxanada biz fəaliyyətə 2023-cü ilin yanvar ayından başlamışıq. İlk öncə 160 çarpaylıq olan bir xəstəxananı 400 çarpaya çıxartmışıq, çarpayı sayını bir. İkinci, maddi texniki bazanın gücləndirilməsi istiqamətində xeyli addımlar atılıb. O cümlədən tam şəkildə əminliklə deyə bilər ki, dünya standartlarına cavab verən yeni sterilizasiya xidməti quruldu. Xəstəxanada yeni qastroskopiya kabineti açılıbdır və qastroskopla təchiz edilibdir. Eyni zamanda xəstəxanada hər hansı bir laparoskopik prosedur, cərrahi əməliyyat icra olunmurdu. Artıq laparoskopiya alınıbdır və cərrahi prosedurlar icra olunur. Eyni zamanda xəstəxanada bir neçə tibbi və qeyri-tibbi şöbələr açılıbdır. O cümlədən neurotravma şöbəsi, üst çənə cərrahiyyəsi şöbəsi, neonatologiya bölməsi açılıbdır. Xəstəxanada müraciət sayımız artıq ölkədə demək olar ki, müraciət sayına görə birinci yerdə olan bir xəstəxanada hətta 3000-ə yaxınlaşan günlük müraciət sayımız vardır və keçən illə müqayisə etdiyimiz zaman keçənin ilk 11 ayında olan əməliyyat sayı 4500 kimi bir rəqəm idi. Bu il o rəqəm 9000-in üzərinə çıxıbdır. Və keçən ilə müqayisədə ambulator xidmətimiz demək olar ki, 40%-dən çox artıbdır. Yəni, bu xidmətləri mən sadalamaqla həqiqətən də bitməz və xidmət sayı artdıqca, kadr potensialı gücləndikcə, demək olar ki, müraciət sayı da artır. O cümlədən xaricdə təhsil almış demək olar ki, 10 mütəxəssis biz cəlb etmişik və 10 mütəxəssis artıq həqiqətən də xəstəxananın həm xəstə məmuniyyəti, eyni zamanda xəstəxananın inkişafına çox böyük töhfələr vermişdir. Təşəkkür edirəm. İlhan Hoca, sizə də bir sualım var. Demin sunumunuzda akreditasiyonun zorunlu deyil də istəyə bağlı olduğunu söylədiniz. O istəyə bağlıysa, yəni o hastanelerin bu akreditasyon almaqda motivasyonu nedir? Akreditasyonun temel özelliği zaten gönüllülük ilkesi. Dediğim gibi bu yanlış değerlendiriliyor genellikle. Hatta bir denetimde kapanış toplantısında kuruluş yetkilisi bana bundan bahsetti. Yani bunu bu uygunsuzluğu böyle yazamazsın dedi. Neden dedim? Bu gönüllülük işi dedi. Ben onu öyle yapmak istemiyorum. Yani ben de orada anlattım. Tabii ki gönüllülük ama siz TÜRKAK akreditasyonunu kabul ettiyseniz burada dolayısıyla TÜRKAK'ın kuralları geçerli bundan sonra. Onun da bağlantılı olduğu Avrupa Akreditasyon Kurumu'nun kuralları geçerli. Yani birçok ülkede ya da dünya çapında hiçbir mevzuat yok. Bizim hastanelerimiz akredite olacak diye bir mevzuat yok. Bunun yerine arka planda bir zorlama olsa da akredite olmalısınız deniyor. Zaten iyi bir hastane kaliteli hizmet sunmayı hedefliyorsa kalitenin üzerine akreditasyonu koymak zorunda. Akreditasyonun bir sonraki aşamasına geldiğimizde de mükemmeliyet merkezlerinin oluşturulması. Mükemmeliyet merkezlerinin oluşturulması için de akreditasyon bir zorunluluk. Yani siz mesela bizim hastanemizde kalp nakil merkezimiz var, akciğer nakil merkezimiz var. Çok güzel işler yapıyor. Bu iki merkezin mükemmeliyet merkezine dönüştürmemiz için akreditasyon zorunluluktu. Bizim de akredite olmamızın bir sebebi de bu. Bu bir araç. Bunu ya mükemmeliyet merkezi kurmak için akredite olmak zorundasınız. Ayrıca verdiğiniz hizmetleri en üst düzeyde sunmak, çalışan memnuniyetini sağlamak, hasta memnuniyetini sağlamak istiyorsanız da bunu denemeniz ve yapmanız gerekiyor. Teşekkür ederim. Rica ederim.
biz Ravil Bey'le devam edelim onda. Ravil Bey, buyurun. Uğurlar arzu edelim. Herkesi hoş gördük. Hürmetli hanımlar, canavlar, aziz hemkarlar. Mən həm Rafiq müəllimə, həm Vüqar müəllimə təşəkkür edirəm gözəl bir təşkilatçılıq üçün. Əlbəttə, indi 15 dəqiqə içərisində nələri sığdırmaq olar, indi onu tam əsas üstünə basa-basa danışmaq istədiyimiz mövzu günümüzdə biraz daha da trend olan son 10 ildə işte səhiyyə menecerliyi, səhiyyə təşkilatçısı, health management, biraz bunu public health ilə də qarışdırırlar. Amma əslində bunlar əlbəttə ki, fərqli-fərqli olan şeylərdir. Və biz Murad müəllimlə danışanda ki, strategiya üzərindən mən də düşündüm ki, ən böyük strategiyanı cənab prezident 2016-cı ildəki səhiyyə haqqındakı qərarla yerinə gətirmiş oldu. Çünki səhiyyə ilə bağlı, əziz dostlar, hamının bir hekayəsi var. Balaca, böyük, şirin, acı, hamının bir hekayəsi var. Bəli, indi bütün dünyada, hörmətli həmkarlarım, bu üç Türklər nəsinə deyir, biz predimet deyək, bunların alışverişi gelir. Yəni bir tərəfdə məhsul, bir tərəfdə fikir, bir tərəfdə xidmət. Mən bu ikisiyle bugün işim yoxdur, çünki onlar çox vaxt aparacaq. Amma ən əsas bizim üstündə durmamız gərəkən servis dediyimiz, xidmət dediyimiz xidmət işlətmələri. Yəni xidmət işlətmələri içərisində mən sadəcə xəstəxanaları yəni danışmaq istəmirəm. Bankacılıq bir xidmət işlətməsidir. Sığortacılıq bir xidmət işlətməsidir. Hal-hazırda içində bulunduğumuz otel bizə bir xidmət verir və əlbəttə ki, xəstəxanalar da tibb, əslində çox xəstəxana sözünü çox sevmirəm, xəstə sözünü çox sevmirəm. Tibb ocaqları deyə bilərik, tibb mərkəzləri deyə bilərik. Bunlar da bir xidmət verir. Amma çox önəmli bir nüans var. Çox önəmli bir nüans var. Yəni həm filmcilik sektoru, həm sağlıq sektoru mənə görə ən zor sektorlardandır. Niyə? Öz fikrimi deyim. Biz hər hansı bir bankaya getdiyimizdə, günümüzdə də artıq kümatiklər də olduğu üçün orada sadəcə bir nəfərlə muhatab oluruq. Yəni əməliyyat edən xanım və ya bəylə muhatab oluruq. Və yaxud da ki, sığortaya getdiyimizdə dostlar, son zamanlarda heç o kaskonu və yaxud da ki, icbari tibbi sığortanı eləyən insanın üzünü dahi görmürük. Yəni sadəcə pulu göndəririk və bizə PDF ilə sənədi göndərirlər, çap edib maşına qoyuruq, bəzi üçün ona ehtiyac da olmur. Amma xəstəxanaya gəldiyimizdə dostlar, biz bunu bir IT şöbəmizdəki əməkdaşımızla çıxartdıq. Xəstəxanaya gəldiyimizdə ən az 7-8 muhatabdan keçmək zorunda qalırıq. Yəni, xəstəxanaya girdik, niyə bunu bu qədər böyüdürəm? Xəstəxanaya girdik, resepsiyona gəldik, sekürtdən yeri soruşduq. Əgər bir çətinliyimiz varsa, bizə bir porter, bizə bir yardımcı oldu. Daha sonra getdik işdə, uşağımızı göstərdi pediatra, qan almaya getdik, kassaya getdik və bunların bir dənəsində, baxın, biraz acımasızıq biz. Bunların bir dənəsində bir sıxıntı yaşansa, biz çıxışda kaş ki obyektiv ola bilsək. Biz orada xidmət sıfır deyən insanlarımız da az deyil. Çünki biraz daha hövsələsizliyi var. Halbuki deyilsə ki, həkim çox gözəl bir diaqnoz qoydu. Mən bugünə qədər minlərcə insanla, kaş ki bunu hani anket halinə gətirib, kaş ki makale halinə gətirsəkdi, minlərcə insanla görüşmüşəm. Bizim insanımızın istədiyi iki dənə şeydir dostlar. İki şey istəyir xəstəxanadan. Bir, düzgün diaqnoz, baxın, düzgün əməliyyat, düzgün müalicə demirəm. Düzgün diaqnoz və güvən duyğusu. O xəstəxanaya, o tibb mərkəzinə güvən duymaq istəyir. Və dediyim kimi, bu nöqtələrin bir dənəsində bir sıxıntı yaşandığında orada bizim xidmətimizi sıfırlaya bilər. Ona görə də biz Bakıda karpal tunel əməliyyatını 800 manata bağlaya biləcəkkən Türkiyədə özəl bir hastanədə 4000, 5000 dollara bu əməliyyat olur. Fərq nədir? Bayaq İlhan hocam çox, əslində 2 saat da az idi İlhan hocama bəlkə də bu məsələdə danışmaq. Fərq nədir? Eyni okuldan uzman insanlar var. Eyni insanlardır. Eyni məktəbdəndirlər, çapadandılar. Eyni xəstəxanadır, yəni şey olaraq, eyni alətlərdir. Onda da kalıştozdur, bizdə də hər şey eyni. Amma nədir ki orada, o süreçlərdə bu insanlar neyinir ki? Bak, məsələnin incəliyi oradadır. O 4500 dolları paşa-paşa alırkən, biz 800 manata alanda bir sürü sıxıntı yaşayırıq yəni. Hörmətli həmkarlar, biraz daha sürətli keçməyə çalışıram. Səhiyyə ekosistemində əslə danışmaq istədiyim orada təhsil, tədqiqat,
klinikalar ve tibbi təchizatlar değil. Əslində danışmaq istediğim orada tibbi xidməti göstərənlərdir. Ve bugün de esas biraz daha da bu məsələnin üstüne dayanmak istedim. Burada ekosistemde hökumət ən başladı. Bəli, qanunlar, qərarnamələr, məcəllə, işte Milli Məclisdə çalışma qrupları, bunlar olmalıdır, qanun haline gelmelidir ve nazirlik bizden de bazı şeyler tələb eləməlidir. Bu ayrı, burada bir sıkıntı yoxdur. Təhsil tədqiqat. Təhsil olmasa, yəni heç bir şeyin bir, belə deyim də, hər şey sıxıntılı başlayar. Təhsil məsələsində, əgər bugün günümüzdə, məsəl üçün, Azərbaycanda bir tibb universiteti var, işte bir də Seçenovun daki bir şöbəsi var. Gönül istərdi ki, mən dərslərdə bunu öz həmkarlarımla bölüşürəm, gönül istərdi ki, 5 dənə tibb fakültəsi olaydı. Yəni, çünki rəqabət olduğu yerdə insanlar öz üstündə işləyir. Yəni bir xəstəxanada, bir tibb ocağında bir pediatr varsa dostlar, mən inanmıram ki o çox öz üstündə işləsin. Yəni rəqabət və ya bir endokrinoloq varsa, inanmıram çox öz üstündə. Amma onun yanına siz ikinci bir endokrinoloq qoyduğunuzda, ikinci bir ümumi cərrah qoyduğunuzda dostlar, o istər istəməz Avstriyadakı kongredən çıxacaq, İstanbuldakı bir mənə toplantıya gedəcək və öz üstündə gecə gündüz işləyəcək deyə düşünürəm. 3 klinikalar və tibb təchizatçıları, işte sarflar satanlar, malzeme satanlar ve bunu da insanımıza soruşuruq ki 2016-cı ildə bir qərar qəbul edildi, bayağı dediler. Bina eyni bina. Xəstəxanlar eyni xəstəxanlardır. Həkimlər də eyni həkimlərdir. Pasiyentlər də eyni pasiyentlərdir. Nə dəyişdi? Yəni 16-cı ildən bu tərəfə dəyişən nə oldu? Dəyişən sadəcə bir şey oldu, hörmətli həmkarlar. Biz əlbəttə ki buna ödəmə mexanizmi deyirik, amma niyyət dəyişdi. En önemli olan şey niyet değişti. Kalan her şey yer ve bir niyetin değişmesi, bir ödeme mekanizminin değişmesi daha farklı bizi bir son 5 ilde, son 6 ilde yerlere getirip çıkarttı. Sığortaçılar, bu artık geçen bir devlet hastahanların nümayəndələrlə bir toplantıdaydık. Baktım ahuzar edirlər ki, işte ekspertler bizi belə dedim kardeş, bizi 12 ilde ekspertler yoxlayır özel sığortalar olarak yani. Biz bunlara alışkınız, zor bir şey değil yani. Pasiyentler, onlar işin 5. boyutundadılar ve en önemlisi tibbi xidmət gösterenler, üzerinde titrediğimiz bütün dünyada, yani eleman kime soruşursan hamı deyir ki abi işte eleman yok, kaliteli eleman yok, yetiştirirsen burada indi xəstəxana direktorları, xəstəxana sahipleri, belki de baş həkimlər var, hamı keyfiyyətli eleman üzerinde titriyir ve maalesef hər hansı bir sözləşmə, hər hansı bir müqavilə bağlayıcı yönü də olmadığı için, bəli, hər hansı bir belli bir şərt müqabilində o insanlar klinika dəyişdirə bilirlər və ya iş yeri dəyişdirə bilirlər ki, ən çox çəkdiyimiz əziyyətlərdən biridir. Və səhiyyə idarəçiliyi dərkən, səhiyyə menecerləri dərkən, dostlar, mən bu sənədi tapanda həqiqətən də ilk dəfə idi ki, o qədər xoşuma gəldi ki, 6 dolu bir SWOT analizi gördüm. SWOT eşidirdi həmişə marketing işte derslerinde özel şirketler özlerine SWOT analizi edirlər. Pluslarımızı, minuslarımızı görək deyə. Ama Səhiyyə Nazirliyinin 2014-cü ildə özünü SWOT eləməsi həqiqətən çok hoşuma geldi ve devlet qurumu olduğu için ayrı bir ləzzət aldım ve çok bu belgem üstüne getmiştim. Sadece 2-3 tane yeri var ki mutlaka onun görsənməsini istəyirəm. Burada Səhiyyə Nazirliyi güclü yönlerini sıralayıb ve zayıf olan bəndlerde dostlar, görsənir de yəqin ki, səhiyyə menecerlerin hazırlanması sisteminin inkişaf etmemesi. Məsələ buradan başlayır. Səhiyyə menecerlerinin hazırlanması sisteminin inkişaf etmemesi plus ne imkanlar var? Hələ baxın, bu 14-cü ilin sənədidir dostlar. Azərbaycanda səhiyyənin maliyyələşdirilməsi sisteminin islahatı ve icbari tibbi sığortanın tətbiq edilməsi haqqında məsələ qaldı. 14-cü ildə, bizdə 16-cı ildə quruldu, 16-cı ilin dekabrında. Təhlükələrdən bəhs eləyib, ixtisaslı tibbi kadrların xaricə və ya iqtisadiyyatın digər sahələrinə axını. 2. 14-cü ilin sənədi, 19-cu ildə, 20-ci ildə başımıza gəldi bu COVID pandemiyası. Qripin işte yeni növlərinin, digər yoluxucu xəstəliklərin yaranması və orada sunumu hazırlayanda dedim ki, ya Rabbi, çox şükür sənə, o bəzi kanser sözündən bir xətt çəkildilər özəl xəstəxanlar reklam kağızlarında. Bəli, işğal olunmuş ərazilər problemi ölkədə qaçqın və məcburi köçkünlərin olması. Allah bir daha bizə yaşatmasın bu türlü acılar. Və
tibbi xidmətin keyfiyyətinin davamlı yaxşılaşması üçün burada hansı işlər görəcək? Yəni tam strategiyalar bəllidir, amma eylem planları nələrdir? Burada səhiyyədə idarə etmək üzrə təlim proqramlarının həyata keçirilməsi və səhiyyə menecerlərinin hazırlanması. Bayaq Qəhrəman müəllim çıxışında buna yer verdi əslində. Bəli, 2017-ci ildə dostlar bir kitab hazırlandı. Mən də getdim onların kitabxanasından, sağ olsunlar, mənə də bir dənə əslində hədiyyə elədilər. İstəyirdim çünki onu oxumaq. Orada bir neçə insanın əziyyət, Ceyhun müəllimin redaktəsində olub və çox yaxın bir dostum. Həqiqətən səhiyyə üçün də əziyyət çəkən, icbari tibbi sığorta ilk qurulduğundakı ilk çox zordur yəni. O cəsarətdən sonra cəsarətli olmaq asandır. Çox çətinliklərlə orada da çox ciddi əməklər sərf etmiş İsa Əliyev deyə bir qardaşımız, indi Almaniyada da özü, onun da çox əziyyət olub həqiqətən də. O kitabın, Nabil doktorun da ortaya gəlməsində ciddi əziyyətlər olub. Və burada hətta aparat rəhbərliyi işdə, tibbi yardımın təşkili şöbəsi, dövlət həkimləri təkmilləşdirmə institutu və İctimai İslahatlar Mərkəzi. İndi dostlar, əsl məsələmizə gələcək olsaq biz, səhiyyə menecerləri nəyə nəzarət edir? Yəni, bəzən soruşurlar ki, baş həkim və direktor, yəni, qarışdırırlar bəzən, bunların fərqi nədir? Şimdi, mənə də birində bir soruşmuşlar ki, məlim, baş həkim, direktor, bunların fərqi nədir? Mən də hani, biraz daha fərqli bir yoldan dedim ki, bir xəstəxanada, bir adamın, bir pasiyentin başına gələ biləcək ən ağır şey nədir, hörmətli dostlar? Ən ağır şey nədir? Bir xəstəxanada bir pasiyentin başına ən ağır nə gələ bilər? Ölüm, ölüm deyirlər yəni. Mən başqa şey düşünürəm, Allah qorusun, şikəst olması. Çünki ölürsə ən azından kurtulmuş olur. Şikəst olması. İşte bir pasiyent xəstəxanada əgər şikəst qalsa, bu baş həkimin və ya lap ölsə deyək, bu baş həkimin problemidir. Amma o pasiyentin xəstəxanaya borcu qalırsa, hani tabiri caizsə, bu artıq idarə etmənin problemidir. Və burada dostlar, maliyyə, medikal mühasibatlıq, tədarik zinciri və logistika, təsərrüfat, IT, SETM, marketing, HR, bütün bunlarla baş həkimlərin də zaten çoğu da cərrah olduğu üçün onların buna çox da vaxtı yoxdur. Bununla sırf təhsilini almış, bunlarda stajını görmüş, ən önəmli, bunun altın iki qırmızı xəttini çəkirəm, stajını almış. Əgər stajını almasa, o çox ciddi sıxıntılarla qarşılaşa bilər. Neçə dəqiqəmiz var, müəllim? 2-3 oldu. Bəli, xəstəxanaları, digər xidmətlər, bunları mən keçirəm. Burada bir maya dəyəri çıxartmışdıq, hani başqa nə işlərlə məşğuldur, onları da keçirəm. Səhiyyədə idarə etməklə bağlı son 3-4 slayddır bu. Amerika Birləşmiş Ştatları bu işin ən işte bayrağını qaldırıblar. Avropada vəziyyət nə yerdədir? Çox qısa bir icmaldır. Böyük qardaşımız hər məsələdə bizə dəstək olan Türkiyədə bu məsələdə vəziyyət nə yerdədir və əlbəttə ki, onu qiyas eləmək üçün Azərbaycandakı vəziyyəti bilmək zorundayıq. Bunu ilk dəfə Amerika Birləşmiş Ştatlarında 1919-cu ildə Michael Davis olaraq Xəstəxana İdarəsi Kariyera adlı çox da böyük bir kitabdır. Orada ilk dəfə dilə gətirib ki, yəni bu məsələlərlə idari personellər, yəni bu işin atası budur. Bunu da sürətli bir şəkildə keçirəm. Amma Avropa isə Avropa biraz daha da Amerikaya baxıb. 1972-ci ildə ölkələrində xəstəxana idarə etmə təhsili ilə bağlı hazırladığı icmal hesabatına görə 1950-ci illərdə bu işə başlayıblar və İngiltərə və Belçikadan başlayıblar. İndi əsas danışmaq istədiyim Türkiyə və Azərbaycandır. Türkiyədə bu işin başlanğıcı Hacettepe ilə başlanıb. Hacettepe həqiqətən də hastanelik üçün CSI-yı almış durumdalar. Əgər yanlış hatırlamıyorsam, yəni hastane olaraq CSI-yı almış durumdalar. Türkiyədə o sağ tərəfdə göy butonlarda gördüyünüz kimi istər sertifika proqramı, istər ön lisans proqramı, istər lisans proqramı, istər yüksək lisans, istər doktora. Bütün bunlarda bir tık var. Yəni müsbət mənada bütün bunlarla məşğuldurlar. İndi 2019 yılı itibariyle toplam 112 üniversitede sağlık yönetimi eğitimi verilmektedir. Bu söhbət lisansdan gedir yani. Yani bildiğimiz bizim bakalavr təhsili. Sağlık kurumları yönetimi alanında Türkiye'de yürütülmekte olan yüksek lisans programı örgün eğitim yani səhər dersi, ikinci öğretim öğleden sonra ve uzaktan eğitim. Bir de onlarda açık öğretim var.
Açık öğretim sadece sisteme yüklenir dersler, siz oradan görürsünüz. Ama uzaktan eğitimde en azından müəllimlerle canlı bağlantıyı keçebilirsiniz. İndi son olarak Azerbaycan'da bu iş ne yerdedir? Bizde Tibb Üniversitesi'nde ictimai sağlamlık ve işte səhiyyənin təşkili, onunla beraber həkimleri təkmilləşdirmək institutunda da ve eyni şeyi Azerbaycan'a uygulayacak olsak dostlar, bizde sertifika programları, rezidentura ve magistr programları. Üç husus var. Yani sertifika programları Səhiyyə Nazirliğinde isim, analitik ekspertiza. Mesela çünkü analitik ekspertiza çok güzel tedbirler hayata geçirdi. Bu yakınlarda da tekrar bir mektup gelmişti. Ben öz hastahanamızdan da bir 7-8 nefer o tedbirlere gitmesini istiyorum. Çok faydalı tedbirleri olur analitik ekspertiza merkezinin. İcbari tibbi sigorta. Mesela çünkü bu yakınlarda benim de elmi rehberimin içinde olduğu Ankara'dan 3. safhada insanlar getirdiler. Yani 3. bir ekipti. Önden önceki ekip, 2 tane ekip oraya gitmişti. 3. bir ekip geldi ve 60'ın üzerinde Azerbaycan'da hastahana rehberini direkt kaynaktan bütün o danıştığımız meselelerle bağlı eğitimlerini verirler. Ve magistr programları son olarak Azerbaycan Tibb Üniversitesi'nde, bu səhv eləmirəmsə Saniye Hanım'ın mənə verdiği bilgiye göre tələbəmiz 2020-ci ildə başladı. Ama magistr programı ise UNEC'deki 2017-18 tədris illerinde başlamıştı. Evet. Diqqətinizə göre teşekkür ederim. Çok sağ olun. Ravul Məlim, teşekkür ederim. Seda Hanım, hazırsanız siz de. Başarılar. Sayın katılımcılar, öncelikle sağlık yönetim zirvesini düzenlenmesine katkısı olan tüm tarafları kutluyorum. Beni de buraya davet eden, burada sizlerle olmamı sağlayan, başta Nigar Hanım olmak üzere Sağlam Aile ekibine de çok teşekkür ediyorum. Azerbaycan'ın sağlık sisteminde yer alan liderlerle burada beraber olmak, bilgi paylaşımı yapmak gerçekten benim için de mutluluk verici. Ben size bugün Türkiye sağlık sisteminden bahsedeceğim ve aslında 21. yüzyılda hedeflenen ve gerçekleşen değişimleri anlatacağım. Tabii aslında son 20 yıla baktığımızda Türkiye sağlık sistemi içerisinde stratejik kararlar anlamında çok fazla alınan ve uygulanan kararlar var. Sağlık sistemlerinde stratejik kararlardan bahsettiğimizde aslında temel hedef sağlık sisteminin performansını iyileştirmek. Performans kavramını aslında değerlendirebilmek için de bazı göstergelerimiz var bizim. Bunların içerisinde erişilebilirlik, verimlilik, hakkaniyet, kalite, sürdürülebilirlik, güvenlik gibi kavramlar var. 2003 yılı Sağlıklı Dönüşüm Programı da aslında Türkiye'deki sağlık sisteminde geçmiş dönemden beri gelen, üzerinde eleştiriler getirilen ve iyileştirilmesi gereken alanlarda pek çok yeniliği ve değişim beraberinde getirdi. Mevcut durumda tabii ki aslında hem güçlü tarafları hem de zayıf tarafları, güçlendirilmesi gereken taraflar var. Ancak 15 dakikada bunları böyle çok detaylı bir şekilde konuşmamız çok mümkün değil. O yüzden ben size daha böyle genel başlıklar itibariyle neler yaşandı Türkiye sağlık sisteminde bunları birazcık anlatacağım. Sonrasında tartışmak isteyen, derinlemesine tartışmak isteyenlerle fikir paylaşmaktan mutluluk duyarım. Şimdi tabii ki öncelikle Türkiye sağlık sistemindeki bugün mevcut durumu konuşabilmemiz için Sağlıklı Dönüşüm Programı'nın bir bileşenlerine şöylece hızlıca bakacak olursak, öncelikle Sağlık Bakanlığı'nın rolünde bir bakış açısı değişikliği gerçekleşti. Planlayıcı ve denetleyici bir Sağlık Bakanlığı bakış açısı gerçekleşti. Bu çok önemli aslında çünkü sağlık hizmetlerinin sunumunda bu bakış açısının değişmesinin etkilerini göreceğiz. Bunları ben size zaten verilerle destekleyerek bilgisini aktarmaya çalışacağım. Bununla birlikte sağlık hizmetlerinin finansmanında çok önemli değişiklik oldu. 2003 yılı öncesinde Türkiye sağlık sisteminde farklı sigorta kolları vardı. SSK, Bağkur, emekli sandığı gibi. İnsanlar çalışma durumlarına göre, işte işçi olmalarına ya da devlet memuru olmalarına göre ya da kendi hesaplarına çalışmalarına göre farklı primler ödedikleri ve farklı erişim şartlarına sahip oldukları bir sağlık hizmeti alım sistemine
içerisinde yer alıyorlardı. Ve bu genellikle aslında eşitlik ve sağlık hizmetlerindeki o eşitlik kavramı ve hakkaniyet kavramı açısından daha geliştirilmesi gereken bir alan olarak ele alınıyordu. İşte bunun ortadan kaldırılması ve sağlık hizmetlerine özellikle erişim anlamında bir hakkaniyetin sağlanması için tek bir sigorta kuruluşunun olması gerektiği üzerinde duruluyordu ve sağlık dönüşümün temel hedeflerinden, temel bileşenlerinden bir tanesi de genel sağlık sigortası oldu. Bununla birlikte diğer bir bileşen, yaygın, erişimi kolay ve güler yüzlü sağlık sistemi şeklinde belirlendi. Bunun bazı alt bileşenleri var. Bunun temelinde öncelikle aile hekimliği sistemi vardı. Şu anda Türkiye'de aile hekimliği sistemi uygulanmakta. Bunu biraz sonra verilerle daha detaylı konuşacağız. Bir diğer bu bileşenin alt bileşeni olarak bir diğer önemli konu ise etkili kademeli bir sevk zinciri. Ancak Türkiye sağlık sistemine baktığımızda şu anda zorunlu bir sevk zinciri sistemini göremiyoruz. İdari ve mali özelliklere sahip sağlık işletmeleri bir diğer önemli konuydu. Bir dönem kamu hastane birlikleri şeklinde bir uygulama yapıldı ancak şu anda o uygulama söz konusu değil. Uygulamada değil bu görüş. Ancak kamu ve özel ortaklıklar şeklinde şehir hastaneleri gibi bir yapılanmaya gidildi. Yine sağlık hizmetleri sunumunda. Bilgi ve beceriyle donanmış yüksek motivasyonla çalışan sağlık insan gücü. Tabii sağlık hizmetlerinde teknolojinin her geçen gün daha da ön plana geldiğini konuşuyoruz ama hala sağlık hizmetleri deyince emek odaklı bir hizmet sunumundan bahsediyoruz ve sağlık insan gücünün hem niteliği hem niceliği sağlık sisteminin verimliliği açısından çok önemli. En önemli kaynağımız çünkü. Temel bileşenlerden bir tanesi de buydu. Nitelikli ve etkili sağlık hizmetleri için kalite ve akreditasyon bu konu zaten konuşulduğu için İrfan Hoca tarafından ben bu konuya çok fazla değinmeyeceğim açıkçası. Yine ilaç ve tıbbi teknoloji anlamında kurumsallaşmış bir yapı vurgusu vardı bileşenlerden bir tanesinde ve karar sürecinde etkili bilgiye ulaşım. Sağlık hizmetlerinde aslında bu son 20 yılda en önemli değişikliklerden bir tanesi ve biz de öğrencilerimizle yönetimin, sağlık yönetiminin olmazsa olmazı olarak hep veri ve bilgi odağında konuşuyoruz. Çünkü bir yöneticinin aslında en etkili aracı veridir. Veriniz varsa elinizde bilgiye ulaşabilirsiniz ve bu bilgi doğrultusunda da stratejik kararlar alıp bunları uygulayabilirsiniz. Eğer elinizdeki veri yeterli değilse, güncel değilse, doğru değilse ve sürekli değilse, yani analiz edebileceğiniz nitelikte değilse eğer, artık günümüzdeki o modern karar verme tekniklerini gerçekleştirebilmeniz ve stratejik açısından doğru kararlar alabilmeniz çok mümkün değil. Bu nedenle bilgi sistemleri çok çok önemli sağlık hizmetlerinde çünkü herhangi bir ayakta tedavi hizmetine başvurduğunuz an itibariyle dahi çok sayıda veri üretiyorsunuz. Siz tek bir hasta olarak bile ki ayakta tedavi hizmeti sunan birinci basamak ya da ikinci ve üçüncü basamak tedavi sunan alanlarda çokça hizmet sunulduğu için aslında çok ciddi bir veri ambarı var burada. Veri açıdan zengin. Ancak tabii ki teorik olarak şöyle bir bilgimiz var. Veri zengini olmak her zaman yeterli mi ya da iyi bir şey mi? Bunu bilgiye dönüştürebildiğiniz ölçüde siz güçlüsünüz. Eğer bilgiye dönüştüremiyorsanız bu veriyi aslında o verinin içinde kaybolmak ve bir kaosun içerisinde bulunmak da sizin için istenmedik bir durumla karşı karşıya kalma durumunu tanımlıyor olabilir. Bu nedenle bilgi sistemleri çok önemli. Hangi veriyi toplayacağız? Bu veriyi kaydederken mümkün olduğunca sınıflandırma teknikleri kullanacak mıyız? Çünkü analiz edebilmemiz lazım biz bunları. Ve biz bu verileri aslında nasıl sürekli hale getireceğiz ve hangi analizler sonucunda nasıl bilgiye yansıtacağız? Sağlıklı dönüşüm sonrasında özellikle Türkiye sağlık sisteminde de bu veri konusu hem kişisel sağlık bilgi sisteminin geliştirilmesi hem de hastane yönetimine aktarılması ve daha profesyonel bir yönetim tarzının geliştirilmesi için önemli konulardan bir tanesi. Buna özellikle vurgu yapmak istedim. Sağlıklı dönüşüm program sonrasında Sağlıklı dönüşüm programı sonrasında dedim ki Sağlık Bakanlığı'nın teşkilat yapısında aslında ciddi bir değişiklik oldu. Çünkü Sağlık Bakanlığı'nın planlayıcı ve denetleyici rolü ön plana çıkarıldı. Bununla birlikte özellikle ilaç ve tıbbi cihazla ilgili kurumsal bir yapı planlanması hedeflenmişti. Ve bununla ilgili de bizim TİCK olarak ifade ettiğimiz Türkiye İlaç ve Tıbbi Cihaz Kurumu kuruldu. Yine bilimsel çalışmalar yapmak adına Türkiye Sağlık Enstitüleri Başkanı kuruldu. Sağlık Bakanlığı içerisinde ve bunun altında çalışan çokça enstitü bulunmakta.
Sağlık hizmetleri sunumu anlamında temelde baktığımızda aslında özellikle birinci basamak sağlık hizmetlerinde ciddi bir değişim oldu. Çünkü 2003 yılı öncesinde sağlık ocağı sistemi söz konusuydu ve sağlıkta dönüşümle birlikte aile hekimliği sistemi getirildi birinci basamak sağlık hizmetlerinde. Öncelikle bir pilot uygulama olarak bir geçiş süreci tanımlandı ve 2010 yılı itibariyle de Türkiye'de aile hekimliği sistemine tamamen geçildi. Biraz sonra verilerle göreceğiz o değişim nasıl gerçekleşmiş durumda. Yine sağlık hizmetlerinin sunumu anlamında aslında bu Sağlık Bakanlığı'nın planlayıcı ve denetleyici rolünün ön plana çıkarılmasının sonucunda sağlık hizmetleri sunumunda aslında özel iştiraklerinde hizmetlerinin hem kapsam hem de derinlik olarak nasıl değiştiğini gördük zaman içerisinde. Bunları da biraz sonra verilerle ben size yansıtmaya çalışacağım. Ve kamu özel işbirliği şeklinde şehir hastaneleri de şu anda sağlık hizmetleri sunumunda her geçen gün daha fazla şehir hastanesi açıldığı ve yatak kapasitesi de arttığı için onların da sahip oldukları roller giderek genişlemekte ve artmakta. Sağlık hizmetleri harcamaları ve finansmanı anlamında çok önemli değişiklikler oldu. Özellikle OECD ülkeleriyle karşılaştırmalar yapıldığında kişi başına düşen sağlık harcamaları ya da gayri safi yurt içi hasıla içerisinde sağlığa ayrılan pay sürekli olarak karşılaştırma yapılan ve sistemin verimliliği açısından kullanılan göstergeler. Bunları da konuşacağız çok birer slaytla. Ve sağlık hizmetlerinin finansmanında artık genel sağlık sigortasının var olduğu ve bu sağlık harcamalarının aslında geri ödeme sürecinde de sosyal sigorta anlamında tek bir söz sahibi kurum olarak Sosyal Güvenlik Kurumu'nu görüyoruz. Sosyal Güvenlik Kurumu tabii ki GSS bizde zorunlu olarak uygulanıyor. Herkes sisteme dahil. Çok az böyle küçük gruplar var bu sistem dışında tutulan. Bu nedenle de sağlık hizmeti alımı konusunda özellikle SGK temel karar verici taraf olarak görülüyor. Bunu işte hem Sağlık Hizmetleri Fiyatlandırma Komisyonu bir fiyat belirlemiş oluyor. Böylece alınan sağlık hizmetleri için sağlıkta uygulama tebliği aracılığıyla bu hizmetleri nasıl ne şekilde ödeyecek Sosyal Güvenlik Kurumu ve kimlerden hizmet alacak? Aslında bunlar tanımlanmış durumda. Sağlık Bakanlığı'na bağlı hastanelerden sağlık hizmeti alımı global bütçe aracılığıyla yapılıyor. Bununla birlikte bazı üniversite hastanelerde SGK ile global bütçe anlaşmaları yapmış durumda. Yine Sosyal Güvenlik Kurumu özel hastanelerle sözleşmeler yapabiliyor ve yapılan sözleşmeler doğrultusunda GSS kapsamında olan bireyler tabii ki yine SGK'nın belirlediği alan içerisinde özel hastanelerden ilave ücretler eğer çıkıyorsa onları da ödeyerek sağlık hizmeti alabiliyorlar. Bununla birlikte özellikle ilaç temini konusunda ya da optik ve benzeri tıbbi malzeme temini konusunda da SGK eczanelerle, optik birimlerle de sözleşmeler yapmış durumda. Bunlara bu şekilde toplumun aslında teknoloji, sağlık teknolojisine erişimini sağlamış oluyor. Bilgi sisteminde çok önemli bir değişiklik olduğunu söylemiştim. Burada da özellikle kişisel bilgi, sağlık bilgi sistemi ve bununla birlikte özellikle merkezi randevu sistemi gibi değişiklikler oldu. Bunları biraz sonra daha detaylı konuşacağız. Tabii ki bu sağlıklı dönüşümdeki temel hedef, evet, sağlık sisteminin performansını artırmak ama neden biz performansını artırmak istiyoruz? Biz neden sağlık sistemi kurguluyoruz? Temel hedefimiz tabii ki toplumun sağlık statüsünü iyileştirmek. Toplumların sağlık statüleriyle ilgili değerlendirme yaparken de çokça gösterge karşılaştırabiliriz ama sıklıkla kullandığımız bazı göstergeler var. Sadece bunlardan iki tanesini o yüzden sizlerle konuşmak istedim. En azından yıllar itibariyle Türkiye'deki sağlık göstergeleri nasıl bir değişiklik göstermiş diye. Doğumda beklenen yaşam süresi yıllar içerisinde artış gösterdi ve 2020 yılı itibariyle 78.6 olarak belirlendi. OECD için bu rakam 2019 yılı için 80. Bebek ölüm hızı çok önemli bir göstergeydi ve aslında Türkiye için de sorunlu bir alandı. 2003 yılında 1000 canlı doğumda 28.5'ti. 2021 yılına gelindiğinde 9.1. OECD ortalamasıyla karşılaştırıldığında evet hala yüksek, yapılması gereken şeyler var ama yine önemli bir ilerleme sağlandı aslında. Tabii ki emek odaklı bir aslında sistemden bahsettiğimizi söylemiştik. Sağlık insan gücüyle göstergelere baktığımızda yine özellikle gelişmiş ülkelerle sürekli karşılaştırmalar yapıp yine sağlık sisteminin verimliliğini artırmak adına insan gücü göstergelerine bakıyor olmamız lazım. Özellikle hekim sayısı, diş hekimi sayısı, ebe hemşire sayılarını
kısaca bakacak olursak, evet 2002'den 2021'e kadar bir artış var sağlık insan gücünde. 100 bin kişiye düşen toplam nüfus içerisinde. Ancak bununla birlikte yine OECD ülkeleriyle yapılan karşılaştırmalarda hala ülkemiz için yeterli sayıya ulaşamadık maalesef. Sağlık hizmetleri sunumunda çok önemli değişiklikler olduğunu söylemiştim. Şimdi 2003 sonrasında aile hekimliği sistemine basamaklı bir şekilde geçildi ve 2010 yılı itibariyle bütün Türkiye'de aile hekimliği uygulanmaya başlandı. Aile hekimliğinin temel bakış açılarından bir tanesi aslında kişilerin bir aile hekimine kayıtlı olması ve sürekli olarak aynı hekimden, hatta mümkünse aileleriyle birlikte sağlık hizmeti alıyor olmaları ve böylece aslında hekimlerin toplumdaki bireylerin ihtiyaçlarını hem bireysel hem aile olarak değerlendirmesi, sürekli olarak o kişinin sağlık gelişimini izlemesi üzerine kurgulanmıştı. Bu nedenle her aile hekiminin kayıtlı bir nüfusu var. Bu tabii ki kaliteli bir sağlık hizmeti sunabilmek için ve verimli olabilmek adına da bu sayının mümkün olduğunca optimum bir seviyede tutulması gerekiyor. 2021 yılı itibariyle bakıldığında aslında aile hekimi birimi başına düşen nüfus 3145 olarak gerçekleşmiş durumda. Birinci basam olarak tanımladığımız şey tabii ki sadece aile hekimliği değil ama o kadar çok fazla detaya girmek istemiyorum şimdi. Yıllara göre ve sektöre göre hastane sayıları ve yatak sayısına bakacak olursak önemli değişiklikler söz konusu aslında. Evet, Sağlık Bakanlığı hastanelerinin sayısında ve yatak sayısında da artışlar söz konusu. Ama bununla birlikte özellikle özel hastanelerin sayısında ve yatak sayılarında ciddi bir artış var. Tabii ki sağlık hizmeti sunumunda işte sağlık dönüşümle birlikte o hizmete erişimle ilgili bir iyileştirmenin sağlanması hedefi ve Sağlık Bakanlığı'nın aslında rolündeki o bakış açısındaki değişimin etkileri olarak değerlendirebiliriz bunları. Tabii ki burada Sosyal Güvenlik Kurumu'nun özel hastanelerle sözleşmeler yapması ve genel sağlık sigortası kapsamındaki bireylerin de özel hastanelerden hizmet alabilmeleri için alternatiflerin oluşturulması önemli. Yıllara ve sektörlere göre, kişi başı hekime müracaat sayısına baktığımızda yıllar içerisinde ciddi bir artış var. Şimdi özellikle 2003 yılı öncesi dönemde farklı sigorta kolları nedeniyle toplumun bazı birimlerinin, bazı kesimindeki bireylerin sağlık hizmetine erişimle ilgili sorunlarının olduğu sürekli olarak vurgulanan bir problemdi. Sağlık dönüşüm sonrasında hekime müracaat sayısı artarak aslında erişimlerinin artırıldığı ile ilgili bir pozitif değerlendirme mevcut. Tabii ki burada aslında birinci basamak sağlık hizmetlerine başvuru sayısının daha yüksek olması, sağlık sisteminin verimliliği anlamında daha önemli, daha fazla olmasını istiyoruz. Çünkü Dünya Sağlık Örgütü'nde söylediği gibi aslında verimli bir sağlık sistemi istiyorsanız öncelikle güçlü bir birinci basamak sağlık hizmetlerine sahip olacaksınız ve gereksiz kullanımı, yani gereksiz sağlık hizmeti başvurusuna da yol açacak bir sistem kurgulamamanız gerekiyor. Şehir hastanelerinde deki sayılar giderek artıyor, yatak sayısı da giderek artıyor. Sağlık hizmetlerinin fiyatlandırılması ve geri ödemesi mevzuatsal bir yapıya tabi aslında. Burada özellikle Sosyal Güvenlik Kurumu'nun öncü olduğu, yine Maliye Bakanlığı ya da Kalkınma ve Hazine Müsteşarlığı gibi tarafların da içerisinde olduğu bir fiyatlandırma komisyonu var. İlaçlar için farklı sistemler var. Fiyatlandırma aşaması ve geri ödeme aşaması, fiyatlandırma aşaması Sağlık Bakanlığı'nda ve geri ödemedeki fiyatlandırma aşaması Sosyal Güvenlik Kurumu'nda. Burada dış referans ve iç referans fiyatlandırma sistemleri uygulanıyor. Yani aslında kamu burada özellikle ilaç konusunda fiyatları genel anlamda belirleyici bir taraf. Bununla birlikte tabii ki geri ödeme aşamasında daha önce söylediğim gibi Sağlık Bakanlığı hastaneleri için global bütçe uygulanıyor. Onun dışında diğer hizmet sunucularla da sözleşmeler yürütülmekte. Kişi başına düşen sağlık harcamalarının yıllar itibariyle artış gösterdi. Bununla birlikte gayri safi yurt içi hasta içerisindeki oranı artmakla birlikte OECD ortalamasının %9 olduğunu düşünüldüğünde yine istenilen seviyede değil maalesef. Kamu ve özel sağlık harcamalarında sahip olduğu rollere baktığımızda kamunun payı yıllar itibariyle arttı. Ve kamu içerisinde de tabii ki Sosyal Güvenlik Kurumu oluşturulduktan ve herkesi kapsayıcı bir genel sağlık sigortası
oluşturulduktan sonra Sosyal Güvenlik Kurumu'nun aslında bu genel kamu harcamaları içerisindeki rolünün önce olmasını bekliyoruz ki şu anda gerçekleşen durum öyle. %60 civarında Sosyal Güvenlik Kurumu'nun finansmanı söz konusu kamu harcamalarının içerisinde. Onun dışında da %80'inin kamu tarafından finanse edildiğini söyleyebiliriz. Bitirmek üzereyim. Bilgi sistemlerine açısından baktığımızda da özellikle bizim için Enabus ve merkezi hastane randevu sistemi çok önemli. Geri ödeme aşamasında da medulo optik, medulo eczane, medulo şahıs ödemeleri gibi arayüzler var ve Sosyal Güvenlik Kurumu aslında ödemelerini bu arayüzler sonucunda takip ettiği veriler doğrultusunda da izleyip değerlendirebiliyor. Değerli vaktiniz için teşekkür ediyorum. İyi dinlemeler. Hər birinizə təşəkkür edirəm. Eləcə də auditoriyaya səbirlə dinlədiklərinə görə təşəkkür edirəm. Dinləyicilərdən bizə ünvanlanan suallar var. Düzdür, vaxtımız bitibdir. Biz bilmirəm necə eləyək. Davam eləyək onda 2-3 suala cavab verək, sonra təşkilatçılara yönləndirərik və cavablarını bir yerdə saytdə yerləşdirərlər. Suallardan birini səsləndirəyim. Azər doktor, sizə. Dövlət xəstəxanalarında həkim və tibb personalının ortalama yaşı 50 plusdur. Bunun səbəbi nədir? Dövlət xəstəxanalarına niyə gəncləri icazə vermişsiniz? Bizim ən böyük problemimiz Sovet İttifaqının bizə qoyulub getdiyi mirasdır. Çünki Sovet dönəmində hər zaman Amerika ilə bir yarış var idi. Hər zaman müəllim Amerikanın müəllimindən çox olacaq, mühəndis Amerika mühəndisindən çox olacaq, həkim Amerika həkimindən çox olacaq, say etibarilə kəmiyyət göstəricilərinə çox böyük önəm verirdilər. Xaricdə bununla bağlı bir neçə praktika var ki, həm qonşu ölkələrdə, eyni zamanda dünyanın inkişaf etmiş ölkələrində, o cümlədə inkişaf etmiş ölkələrdə, inkişaf etməkdə olan ölkələrdə də səhiyyə sistemlərində yaşı irəlilədikcə personalı, xüsusilə orta tibb işçilərini daha rahat, daha asan yerlərə keçidi təşkil olunur. Bununla da o pensiya yaşına çatanı pensiya çıxardılar. Bizdə amma bilirsiniz, yazılmış ya da yazılmamış bəzi qaydalar var ki, bir adama, bir xadimiyə çəkil o tərəfə deyirsən, 20 yerdən zəng gəlir və yaxud da ki, bununla bağlı çox böyük çətinliyimiz var. Amma nəzər və diqqətinizə çatdırım ki, son 5 ildə personal qəbuluna baxdığınız zaman həqiqətən də artıq ciddi şəkildə gənclərə böyük yer verilir, xüsusilə də orta tibb işçilərində. Ravil müəllim, sizə bir sual var. Səhiyyə menecerlərinin yetişdirilməsi haqqında danışdınız. Covid pandemiyası zamanı da gördük ki, belə halların idarə edilməsi üçün kitablarda yazılanları öyrənmək bəzən kifayət eləmir. Daha praktik və səmərəli öyrənmə üsulları hansıları tövsiyə edərdiniz? Mənim ümumiyyətlə teori çox önəmlidir. Bir yerdə sizin pratiyiniz ola bilər, sizi bir yerə qədər gətirən olan üstünlükləriniz bəlli bir səviyyədən sonra sizə çatmaya bilər. Siz ona görə dəstək almalısınız. Bu teori yönü. Amma o ki, qaldı pratiyə, bu mutlaka olmalıdır. Yəni, COVID-lə bağlı dərkən, istər-istəməz, harada sizin ixtisasınız nəyi gərəkdirirsə, biz, mən öz adıma, tələbələrimizə birinə bəlkə kitab şəklində, birinə bəlkə Türkiyəyə göndərmə şəklində, hər hansı bir peşə məktəbini, sağlıqla ilgili və yaxud da ki, master proqramını, kimisini xəstəxanada staj eləmə şəklində maksimum, əlbəttə ki, yəni sevgimiz sonsuzdur, amma enerjimiz sonsuz deyil, maksimum hər kəsi yönləndirməyə çalışırıq. Amma əlbəttə ki, bunun bir planı, proqramı olmalıdır deyə düşünürəm mən. Fərdi plandadır biraz daha. Təşəkkür edirəm. Son bir sualımız da onda verək. Sonra bizi yekunlaşdıraq.
Bizim Seda Hanım'a bir sual var. Səhiyyənin idarə edilməsində tibbi amillərlə yanaşı menecment yönetim hissəsi də önəmli. Bu səbəbdən bir səhiyyə qurumunda idarə etmədə inzibati bölmələrlə tibbi xidmət bölmələrinin bir sinerji formasında fəaliyyətini necə görürsünüz? Bahsederken hep ikili otorite hattından bahsediyoruz. Burada tıbbi görüş ve çünkü sağlık profesyonellerin temel odak noktası aslında baktığınızda tabii ki ihtiyacı olan ve sağlık hizmetine ihtiyacı olan tarafı tatmin etmek üzerine. Tabii ki yönetim felsefesiyle gelen kişilerin ise bizim ise önceliğimiz sürekli olarak kaynak kullanımı ve verimlilik. Burada aslında sürdürülebilirlik kavramında birleşmek lazım. Çünkü siz eğer sağlık profesyoneliyle bugünkü hizmeti üretmek çok önemli ama yarın da hizmet üretmek zorundayız konusunda bir fikir birliğine varırsanız aslında burada bir sinerji oluşturabilirsiniz. Burada önemli olan aslında tarafların bu görüşleri bir planlama içerisinde bugün ve yarın, bugün yapıyoruz ama yarın ne yapmak zorundayız, nasıl ihtiyacımız, nasıl değişecek ve biz hangi kaynaklara sahibiz konusu etraflıca tartışıldığında aslında birlikte yol almak her iki taraf için de olumlu bir şey. Sadece burada o geçmişte aslında klasik bakış açısında sınırlar çok netti ve aslında bir taraf diğer tarafın uzmanlığını çok kabul etmiyordu. Günümüzde aslında Türkiye açısından baktığımızda taraflar birbirlerinin uzmanlık durumunu daha kabul eder durumda ve taraflar birbirlerinin gerekliliğini anlamış durumda. Bence sürdürülebilirlik kavramını ön plana çıkararak bir sinerji yaratılabilir bu anlamda. Teşekkür ederim. Ben teşekkür ederim. Bizim panelde məncə tam her şeyi əhatə edə bildik, özümüzə aid olan. Təşkilatçıların gözündə də ümid edilən bir fərq yarada bildik kəndi çapımızda. Sağ olun. Spikerlərimizə və moderatorumuza maraqlı fikirlərini bölüşdükləri üçün təşəkkür edirik. Əziz qonaqlar, masalarınızda hər biriniz üçün Başkənd Restoranlar Şəbəkəsinin adından qutularda dadlı şirniyat və qarşıdan gələn yeni il münasibəti ilə 50 manatlıq hədiyyə kartı var. Dekabr ayının sonuna dək korporativ yeni il tədbirinizi Başkənd Restoranlar Şəbəkəsində qeyd etməklə bu hədiyyə kartından istifadə edə bilərsiniz. Tədbirə özəl slogan, doktor dedik yalnız, Başkənd ona dərmandır. Bundan başqa, əziz qonaqlar, siz qeydiyyata yaxınlaşaraq iştirak sertifikatlarınızı əldə edə bilərsiniz. Belə, 30 dəqiqə müddətinə bizdə çay fasiləsi elan olunur. Fasilədən sonra 3-cü panelimizə başlayacaq.